salamlayıram. Yeter sayımız var. Məclisimizi başlayabilirik. Müsavat Partiyasının kimliğiyle məclisimizi başlayabilirik. Bayrağına gök kuşağı gök rengini verdi. Bayraktan uca göğüne bir Allah'tı müsavat. İller boyu gah meydana gah zindana girdin. Zalim ele bildi daha dusattı müsavat. İller boyu gah meydana gah zindana girdin. Zalim ele bildi daha dusattı müsavat. Kestik, bezedik, çölleri baş başlarımızla. Kestik, suladık, gülleri gözyaşlarımızla. Dar günde dudak el ele kardeşlerimizle. Dert kemi bok, gün kimi dok, vaktimize var. Dert kemi bok, gün kimi dok, vaktimize var. Müsavat dert kemi o gün kimi o vaxtı müsavat. Müsavat Partiyasının nümayəndələri, üzvləri və Müsavat Partiyasının üzvlərinin yaxınları dünyasını dəyişir. İstərdim ki, şəhidlərimiz başqa olmaqla bütün dünyasını dəyişənlərin xatirəsini bir dəqiqəlik sükutla yazdım. Sonra müsavatın çok fedakar, önde olan insanların doğum günleri olub. Müsavat Başkanı Arif Bey'in doğum gününü hamınız təbrik eləmişsiniz. Bir daha məclis adından Arif Bey'i təbrik eləyirəm. Ona canı sağlıyorum. Müsavamımızın çok sevdiği ve ne yaxşı ki vardı deyəcəyimiz bir insan İsa Bey'in yubileyi olub. İsa deyərdim ki, müsavatın təcili yardımı. Yəni, kimin nə dərdi olsa, kimin nə problemi olsa o şəxsə müraciət edir və anında da bütün müsavatçıların yanında olur Gülağa bəyin doğum günü. Və bu əhval-ı ruhiyyə ilə məclisimizi davam etdirmək istəyirik. Əşman Yaqubun 55 yaşında. Nəsiman Yaqubun da səmimi qədər. Deməyə qalsam, bu şəxsiyyətlər başda olmaqla məclisimizdən bu yana bütün doğum günü olan müsavatçıları təbrik edirəm. Məclisimizin gündəliyini sizə təqdim edirəm. Birinci təşkilatı məsələlərlə bağlı Rauf ağanın məlumatı olacaq. İkinci ictimai-siyasi məsələ ilə bağlı Arif Bəyin çıxışı olacaq. Üçüncü, cari məsələlər. Məclisin gündəliyinə əlavələriniz var. Kim nə əlavə eləmək istəyir, daha nələrin müzakirə olunmasını istəyirsə, buyurun, eşidirik sizi. Yoxdursa gündəliyimizi səsə qoyar. Bugünkü gündəliyimizin lehinə, böyük əksəriyyət əleyhinə, yoxdur, bir tərəf yoxdur. Gündəliyimizi qabul edirik. İndi gəlin, reqlamenti də müəyyənləşdirək. Arif Bəyin çıxışına... Arif Bəy, hürmətlər. Reqlamenti 20 dəyək. Var, 20 dəyək. Və çıxışlara nə? Reqlamentimiz var. Oldu. Təşkilatı məsələlərlə əlaqədə Rauf abiyə söz verirəm. Sırayanda ümumiyyə müzakirəsi, sırayanda müzakirəsindən şəhərdə edəcəm. Nəsimi rayonunda 25
15 dekabr 2016 ildə ümumi yolda keçirilib, Ramiz Həsənov fərdi seçilib. Ayrı-ayrı qoyaq, səsəm. Özü haqqında məlumat vermək istəyir. Ramiz Həsənov burada. Ramiz Həsənov, buyurun, bir iki kəlmə özünüz haqqında deyin. Gəl, özü tərifə gəlir. Mən Həsən Ramiz Qudusoğlu, 1967-ci il Gəlibəy rayonundan adamam uşaq. Düzxan Ovadın əksəri akademiyasını istəymişəm. 98-ci ildə Müsavad Partiyasının üzvüyəm. Həmən ildən ilə Müsavad Partiyasının Həsən Rəyim Təşkilatında özək səndirdik müfəaliyyət başlamışam. Şura özü olmuşam. Hal-hazırda bir çox var məktəblərdə müəllim işləmişəm, işləyim deyirdə. Üç ilə yaxındır ki, bir ildə işləmişəm. Baxın, dekabrın 23-ünü də Müsavad Partiyasının Həsən Rəyim Təşkilatının 20-ci adında sədri seçilmişəm. Ramiz bəyin lehinə, böyük əksəriyyət əleyhinə yoxdur, bir tərəf yoxdur. Təbrik edirəm. Ramiz Fədər ayında 25 dekabr 2016-cı ildə gömrüyü yanında keçirir ki, Niyaz Nəsir yenidən müsəlmiş edir. Böyük əksəriyyət əleyhinə yoxdur, bir tərəf yoxdur. Niyaz bəyə də təbrik edirəm. Balakənd rayonunda 14 dekabr 2016-cı ildə ümumi yığıncaq keçirilib. Rafael Dovdolov sədri seçilib. Rəfəl bəy, buyurun. Mən Dovdolov Rafael Əsəməlioğlu 1957-ci ildə Balakənd rayonunun Xalxıla kəndində anadan olmuşam. Milliyyətçi avaram. Üç övlad atasıyam. Ali təhsili tarix müəllimiyəm. 1992-ci ildən partiya üzvüyəm. İkinci dəfə dekabrın 14-də 2016-cı ildə bizə hesabat seçki yığıncağı keçirdik və həmin yığıncaqda səhv etmişdir. Rəfəl Bey'in sualları olanlar da buyurun. Mən o yüzyılda bir şey edeceğim. Rəfəl Bey'in partiyonu üzvüyüm. Olarından tanıyıram. Sıdayan təşkilatında hikmətlerimle bağlı. Tamam zaman. Bir cəfəliyyət olduğunu. Yılında Sıdayan təşkilatının üzvüləri geçtiğimiz Rəfəl Bey'in təşkilatı. Səsliyəm. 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 Rəfəl bəyin səlahiyyətlərini səsə qoyuram. Lehinə, böyük əksəriyyət əleyhinə yoxdur, bir tərəf yoxdur. Təbrik edirəm. Beyləqan rayonunda 2 fevral 2017-ci ildə şura iclası keçirilib. Tahir Əliyev, Məclis üzr istəyirəm. Bu təşkilatı sədri seçirsiniz. Orada əgər özü iştirak eləmirsə, necə bizə səsləyir? Yadca bəy divanda məlumat verib həmin toplantı ilə bağlı. Tahir Əliyev
Şuranın iclasında yeter sayılan ve nizamnamenin uygun gördüğü taleplere müvafiq şekilde sədr seçilib. İndi özü burada iştirak edemiyor. Bilmiyorum, təşkilat şöbəsi iştirak edilir, verilməkdə bazı məlumat var mı, yok mu? Ama daha sonra orada müşavirədə iştirak edənlər də qeyd ediblər. Yəni, işləmək fikrindədir və rayon təşkilatın sədri seçilib. Məncə nizamnaməyə uyğun şəkildə onun iştirak edilməməsi bir maneçilik yaratmır. Təşrif edirəm ki, səlahiyyətlərinin təsdiqini səs verməyə qoyur. Mən düşünürəm ki, onun təsdiqini növbəti məclisə saxlayacaq. Əslində, təşkilatın sədrini təşkilat seçir, mən belə düşünürəm. Yəni, təşkilat əgər ona etimad göstəribsə, seçibsə, layiq bilibsə, məncə heç bir mani olmamalıdır. Buyurun. Etimadsızlıq üçün əsas yoxdur. Tövbe bəy. Bir də sənə ki, layiq təşkilatın sədri, layiq təşkilatın sədri seçilir. Onun məclisi avtomatik, onun burada iştirak edib etməməsi əsas ola bilməz. Hər dəfə bu söhbəti alır. Adam da seçdiklər komitəsi deməlidir ki, qanunu keçilib, pozuntu yoxdur. Kimsə etiraz edə bilər, kimsə bəlli olunca qurtarılır prosedur pozisi olur. Bu məsələni müdafiə edilmək lazımdır. Buyurun, Məhəmməd. Şahsın burada iştirak etmemesine bağlı, əgər orada hansı bir qanun pozuntusu olardı, burada dillərdir, onunla əlaqədə olar ki, növbəti saxlansın. Ya səs verməli, hər kəs iradəsini ifadə edir. Səs vermə buraxdırsın, kim əleyhinə, əleyhinə, kim əleyhinə. Bəli, mən də Tayyip bəyin səlahiyyətini səsə qoyuram. Lehinə. Böyük əksəriyyət, əleyhinə. Yoxdur, bir tərəf. Yoxdur, Tayyip bəyin. Var, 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 bir tərəf, dörd nəfər. Qafla yanında şura iclası keçirilir. Seyran Müstəmov sədr seçir. 18 fevral üçün. Buyurun Seyran Bey. Mən Müstəmov Seyran Bəhrəmoğlu 1962-ci ilin noyabr 7-sində Qaf rayonundan olmuşam. Sankt Petersburg Dizayn və Texnologiya Üniversitesində okumuşam 85-ci ildə. 92-ci ildən Savad Partiyasının üzvüyəm. 2010-14-cü illər ərzində Savad Partiyası qatılmış təşkilatın sədri seçilmişəm və yenidən şura iclasının qərarı ilə müvəqqət olaraq yəni sədrəm inşallah konferans keçib yenidən təsdiq olunan evliyyət kişi olunan. Seyran Bey, sualı olanlar var. Buyurun. Seyran Bey. Yoxdur, amma bu yılda da mən iştirak edəmişəm. Bilirsiniz ki, Qafrayın təşkilatının sədri Boris Məlum Cəmində gelmişdi. Orada sədri yox idi və ümumi yılda şura iclas keçirdilər. Sədri səlahiyyətlərini Seyran Bey'ə həvalə etdilər. İnşallah bu konferansa hazırlaşır. Seyran Bey'in səlahiyyətlərini Səsə qoyuram. Şura seçildi. Böyük əksəriyyət əleyhinə yoxdur. Bir tərəf yoxdur. Təbrik edirik. Arxada heç eşidilmir. Arxada heç eşidilmir. Zamir ayında şura iclası keçirdik. Zakir Məhmədzadə səhv. Zakir Bəy, buyurun. Məncə Zakir Bəyin bura çıxmağa ehtiyacı da yoxdur. Yəni hamımız çox gözəl, çox gözəl tanıyırıq Zakir Bəyi. Öz haqqında hizmətdən məlumatım var. 1944-cü ildə ağır olmuşam. Ali təhsil həkiməm. Keçən əsrin 95-ci ilindən də müsabaqa üzvüyəm. Sizə hamısından verir. Zakir Bəyin səlahiyyətlərini səsə qoyuram. Lehinə. Böyük əksəriyyət əleyhinə. Yoxdur.
bin tərəf yoxdur. Təbrik edirik. Yeri gəlmişkən bir şeydə diqqətinizə çatdırmaq istəyirəm ki, Zakir bəy bu bəylərdəndir ki, birinci məclisimizin yığıncağında burada məclisə üzv olan bəylərin böyük bir qismi duranda dedi ki, maşınım da var, maşınım da var. Amma biz indi bölgələrə gedəndə maşın ehtiyacı duyuruq. Yəni çox divanın böyük əksəriyyət üzvləri taksi ilə gedir. Amma Zakir bəy heç vaxt kənarda qalan bəylərdən deyil. Yəni təkcə Zakir bəy demirəm, bir iki bəy var məclis üzvü ki, onlara mən təşəkkür edirəm. Ən az ona görə ki, çox fəaldılar. Yerdə qalan o maşını olanlardan da xahiş edirəm ki, bundan sonra biraz fəal olsun. Gündəliyimizin ikinci məsələsi İctimai siyasi məsələ ilə bağlı çox hörmətli Arif bəyə söz verirəm. Arif bəyə deyək. Hörmətli xanımlar və bəylər, sizin hamınızı Müsavat Partiyasının qərargahında salamlayıram. Bu məclis bu il keçirilən ilk məclis toplantımızdır. Ancaq biz bu məclisdən əvvəl yanvar ayında böyük bir Ümum Respublika müşavirəsi keçirdik və bu müşavirədə partiyanın qarşısında duran vəzifələri müzakirə etdik, ölkədə olan ictimai siyasi vəziyyəti müzakirə etdik və orada partiya üzvlərinə bir sıra təşkilatlar verildi. Eyni zamanda bu müddət ərzində Respublikanın bütün ərazilərində də Müsavat Partiyası rayon təşkilatlarının zona müşavirələri keçirilib. Bu zona müşavirələrində Müsavat Partiyasının rəhbərliyinə daxil olan şəxslər iştirak edir. Bu müşavirələrdə rayon təşkilatlarına müvafiq tapşırıqlar verilib. Eyni zamanda rayon təşkilatları tərəfindən Müsavat Partiyasının fəalları, üzvləri tərəfindən irəli sürülən təkliflər Müsavat Partiyasının divanına daxil olub. Biz bu təklifləri də müzakirə etmişik. Hal-hazırda Azərbaycanda çox gərgin bir şərait yaranır. Ölkə dərin iqtisadi böhrana daxil olmaqla yanaşı, həm də dərin siyasi böhrana daxil olub. Bilirsiniz ki, Azərbaycan əhalisinin gəlirləri çox az olsa da qiymətlər durmadan artmaqdadır. Orta və xırda biznes demək olar ki, tamamilə dayanır. Əhalinin yoxsul hissəsi daha da yoxsullaşır. Ancaq bir qrup hakimiyyətdə olanlar, məmur oliqarxlar, onların yaxınları daha da varlanmaqda davam edir. Bu baxımdan Azərbaycanda çox böyük bir təbəqələşmə mövcuddur. Ancaq Azərbaycan hakimiyyəti bütün bu problemləri həll etmək əvəzinə, ilk növbədə Qarabağ problemini həll etmək, ərazilərimizi işğaldan azad etmək üçün təsirli tədbirlər həyata keçirtmək əvəzinə, ölkədə avtoritar rejimin möhkəmlənməsi istiqamətində addımlar atmaqda davam edir. Bilirsiniz ki, son günlər Qarabağ ərazisində müəyyən hərbi əməliyyatlar keçirildi. Azərbaycanın əsgər və zabitləri şəhid oldu. Ancaq bu əməliyyatlar nəticəsində Azərbaycanın həm hərbi sahədə, həm də diplomatik sahədə hər hansı bir irəliləyişləri baş vermədi. Əvəzində ölkədə avtoritar rejimin möhkəmlənməsi istiqamətində ciddi addımlar atıldı. Hələ ötən il ölkədə referendum keçirilərkən biz bildirmişdik ki, bu referendumun məqsədi də bundan əvvəl konstitusiya dəyişiklikləri ilə bağlı keçirilən referendumlarla olduğu kimi yenə də ölkədə avtoritarizmin, avtokratik rejimin möhkəmləndirilməsi məqsədi daşıyır. Ona görə biz təşəbbüs qrupu yaratdıq. Respublikanın hər yerindən topladığımız imzalar vasitəsilə təşviqat qrupu kimi qeydiyyatdan keçməyə çalışdıq. Ancaq hakimiyyət Müsavat Partiyasını
Xüsusilə ictimai diskussiyalardan, televiziya debatlarından çəkinərək bizim təşkilat qrupumuzu qeydə almadı. Təəssüf ki, bizim proqnozlarımız doğruldu və İlham Əliyev öz ailə üzvünü, öz həyat yoldaşını Azərbaycanın birinci vitse-prezidenti təyin etdi. Və ötən il keçirilən referendum, əslində nəticələri saxtalaşdırılan referendum nəticəsində verilmiş səlahiyyətlər ondan ibarətdir ki, bir şəxs, bir nəfər ölkənin, dövlətin başçısının kim olduğunu müəyyən etmək hüququ, müəyyən etmək səlahiyyəti əldə edir. Hətta Azərbaycanda demokratik seçkilər keçirilmiş olsaydı belə, demokratik seçkilər vasitəsilə ölkənin rəhbəri seçilmiş olsaydı da belə, heç bir halda bir nəfərin dövlət başçısı səlahiyyətini, xalqa rəhbərlik etmək səlahiyyətini başqa birinə vermək hüququ olmamalı. Dünyada belə bir praktika mövcud deyil. Ancaq Azərbaycanda bu baş verdi və həmin müddəada nəinki birinci vitse-prezidentə, vitse-prezidentlərdən birinə, hətta absurd olaraq belə bir ifadə də var ki, digər bir şəxsə bu səlahiyyətləri vermək hüququ dövlətin birinci şəxsinə verilib ki, bu da ümumiyyətlə Azərbaycan Konstitusiyasına, cümhuriyyətçilik prinsiplərinə, demokratik dövlət quruculuğu prinsiplərinə zidd olan bir hərəkətdir. Biz məsələlərlə bağlı öz mövqələrimizi bildirdik. Bizim mövqələrimiz istər Azərbaycan daxilində, istər bütün dünyada geniş yayıldı. Bilirsiniz ki, bir sıra beynəlxalq radiolar, Amerikanın səsi, Azadlıq radiosu, Rusiyanın RBK televiziya kanalı, Əl-Cəzirə televiziya kanalı. Bu məsələlərlə bağlı Müsavat Partiyasının mövqeyini, mənim mövqeyimi, İsa Bəyin mövqeyini bütün dünyanın və Azərbaycan ictimaiyyətinin diqqətinə çatdırdı. Biz mövcud resurslar çərçivəsində Azərbaycanda avtokratik rejimin bundan sonra da möhkəmlənməsi və davam etməsinə qarşı mübarizəmizi davam etdirəcək. Bu istiqamətdə ciddi çalışmalarımız var. Biz sosial şəbəkə vasitəsilə, mətbuat orqanlarımız vasitəsilə öz mesajlarımızı ictimaiyyətə çatdırırıq, cəmiyyətə çatdırırıq. Yaxşı haldır ki, bizim çıxışlarımız son dövrlərdə azı 50 min, bəzən 100 min, bəzən 200 min nəfər tərəfindən izlənilir, baxılır. Bu deməkdir ki, Azərbaycan cəmiyyətinin ölkənin siyasi vəziyyəti ilə maraqlanan, ölkənin gələcəyi barədə düşünən əsas hissəsi bizim fikirlərimizlə tanış olmaq imkanı əldə edir. Müsavat Partiyasının mövqeyi ilə tanış olmaq imkanları əldə edir. Biz bu istiqamətdə işlərimizi daha da yaxşılaşdırmağa çalışacağıq və bu istiqamətdə addımlarımızı davam etdirəcəyik. Bilirsiniz ki, Müsavat Partiyasına ictimai dəstək verən, informasiya dəstəyi verən Basta Info saytı ölkənin ən ciddi saytlarından birinə çevrilir. Bəzən gün ərzində 20 mindən çox adam o sayta daxil olaraq oradakı yazıları oxuyur. Orada elə yazılar, elə müsahibələr var ki, onların 10 min, 15 min, 20 min, bəzən daha artıq oxucuları var. Bu özü artıq Müsavat Partiyasının ölkənin informasiya məkanında mühüm rol oynadığını, mühüm iş gördüyünü və təbliğat imkanlarını genişləndiyini göstərir. Ölkə xaricində də ciddi işlər görməyə çalışırıq. Bilirsiniz ki, ötən il bizim də iştirakımızla Avropada Müsavat AKM adlı təşkilat yaradıldı. Bu təşkilat Avropada qeydiyyatdan keçmiş ictimai təşkilat kimi fəaliyyət göstərir. Müsavat Partiyasının birbaşa strukturu deyil, amma Müsavat Partiyasına bağlı olan bir təşkilatdır. Yəni, bugünkü müsavatçıların, keçmiş müsavatçıların və digər Avropada yaşayan Azərbaycan vətəndaşlarının qurduğu bir təşkilatdır ki, bu təşkilatın üzvləri, bu təşkilat özü Azərbaycanda insan haqları və demokratiyanın müdafiəsi istiqamətində ciddi addımlar atır. Bilirsiniz ki, bu yaxınlarda Köln şəhərində böyük bir miting keçirildi. Bu miting canlı olaraq internet şəbəkəsi üzərindən yayımlandı və bütün bunlar Azərbaycan hakimiyyətini çox narahat edir. O mitingdə çıxış edən demək olar ki, hər kəsin orada iştirak edən üzvlərin, iştirakçıların əksəriyyətinin burada olan qohumları, yaxınları istintaqa cəlb olunub, polisə çağırılıb. Nəhayət, onu da etdilər ki, məni İsa bəyi və Gülağa bəyi də
Respublika Prokurorluğunun ağır cinayetlere dair istintak idarəsinə çağırdılar. Orada 3 saata yakın bir müddətdə istintak olundu. Halbuki Müsavat Partiyası üzvlərinin və digərlərinin Avropada keçirdiyi kütləvi aksiyalar heç bir halda Azərbaycanın mənafelərinə zidd deyil. Onların həmin mitingdə əsas 3 şüarı vardı. Siyasi məhbuslara azadlıq verilməsi bu Azərbaycanın qarşısında duran ən ciddi problemlərdən biridir və siyasi məhbusların azadlığının tələb edilməsi əslində hər bir Azərbaycan vətəndaşının borcudur. Eyni zamanda həmin mitingdə Xocalını unutma, Qarabağ azadlıq kimi şüarlar səsləndirilirdi ki, bu da Azərbaycanın mənafelərinə uyğun olaraq atılan addımlardır. Təbii ki, bütün bu təzyiqlər bizi çəkindirməyəcək. Biz öz mübarizəmizi bundan sonra da yüksələn xətt üzrə davam etdirəcəyik. Bir neçə həftə bundan əvvəl Müsavat Partiyası qərargahı qarşısında bir piket keçirildi. Ora xeyli adam cəlb olunmuşdu. Şüarları əsasən Müsavat Partiyasına, İsa Qəmbərə qarşı, Müsavat Partiyasının digər rəhbər şəxslərinə qarşı yönəlmişdi. Mənə qarşı yönəlmişdi və diqqət yetirdinizsə, həmin piketlər barədə Azərbaycan televiziya kanallarında geniş reportajlar verildi. Onlar polisin müşahidəti ilə gəlmişdilər. Onlar televiziya kanallarının müşahidəti ilə gəlmişdilər. Yəni elə piketin başlanğıcından demək olar ki, Azərbaycanda mövcud olan bütün televiziya kanallarının jurnalistləri, kameraları Müsavat Partiyasının qərargahının qarşısındaydı. Yəni bu bir daha təsdiq edir ki, bu ən yüksək səviyyədə hakimiyyət tərəfindən təşkil olunmuş bir aksiyadır. Bir də gedirəm ki, bütün bunlar bizi çəkindirmir. Biz öz fəaliyyətimizi Azərbaycan cəmiyyətinin inkişafı uğrunda, Azərbaycanda avtokratik rejimin möhkəmlənməsinə qarşı mübarizəmizi durmadan davam etdirəcəyik və bu istiqamətdə addımlar atmaq niyyətindəyik. Bu müddət ərzində rayon təşkilatlarımıza, rayon təşkilatlarının strukturlarına qarşı ciddi baskılar həyata keçirilib. Ölkənin bir çox regionlarında olan qərargahlarımız əlimizdən alınmışdı. Yalnız bir otaqdan ibarət Şəki şəhərində bir qərargahımız vardı, şəhərin mərkəzi olmayan küçələrindən birində. Bu qərargahı da aldılar. Müsavat Partiyası Şəki təşkilatının əmlakını küçəyə attılar. Bundan sonra zona müşavirələrimizin keçirilməsinə maneçilik törətməyə başladılar. Və Şəki rayonunun Ucqar Dağ kəndlərindən birində hörmətli Müsavat Partiyasının üzvü Şəkidə tanınmış fizika müəllimi olan Yusif Qarayevin mənzilində zona müşavirəmiz keçirildi. Bilirsiniz ki, bundan sonra Yusif Qarayev həbs olunub və ona 25 sutka həbs cəzası verildi. Və bu təzyiqlər davam edir. Salyanda zona müşavirəmizin keçirilməsinə maneçilik törətməyə cəhd göstərdi. Tərtərdə keçirilən zona müşavirəmizdən sonra o zona müşavirəsinin keçirilməsini təşkil edən şəxslərə qarşı təzyiqlər oldu. Yəni biz öz partiyamızın struktur fəaliyyətini demək olar ki, yarım legal şəkildə həyata keçirtmək məcburiyyətindəyik. Bu da siyasi partiyalar haqqında qanunun kobud surətdə pozulması deməkdir. Çünki partiyalar haqqında qanuna görə hər bir siyasi partiyanın öz struktur fəaliyyətini heç kəsə xəbər vermədən, məlumat vermədən həyata keçirtmək səlahiyyəti var. Nəinki buna səlahiyyəti var, yerli hakimiyyət strukturlarının borcudur ki, iqtidarda müxalifətdə olmasından asılı olmayaraq siyasi partiyaların fəaliyyətinə şərait yaratsın. Hatırlayırsınızsa, mən zona müşavirəmizdə, burada keçirilən Respublika müşavirəmizdə və keçirilən zona müşavirələrində belə bir mesajı rayon təşkilatları üzvlərinin diqqətinə çatdırmışdım ki, Müsavat Partiyası mart ayından etibarən təşəbbüsü ələ alacaq. Mənə elə gəlir ki, bu fevral ayında başlayır. Və hakimiyyət bunu görür. Və hakimiyyətin Müsavat Partiyasına qarşı təzyiqlərinin artmasının səbəbi ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti Müsavat Partiyasının həm təşkilatı sahədə, həm təbliğat sahəsində, həm mətbuat və informasiya sahəsində, həm struktur fəaliyyətində, eyni zamanda beynəlxalq siyasət sahəsində və xaricdə üzvlərinin vasitəsilə apardığı işlərdə kifayət qədər təşəbbüsü ələ alıb və Azərbaycan hakimiyyətinin ölkədə
etirazların tamamilə susturulması istiqamətində apardığı siyasətə Müsavat Partiyası ciddi maneçilik törədir və hakimiyyətin məqsədi bu maneçiliyi aradan qaldırmaq və Müsavat Partiyasına ağır zərbələrini endirmək yolu ilə Müsavat Partiyasını mübarizədən çəkindirməkdir. Ancaq bu, Azərbaycan hakimiyyətinin əlindən gələcək bir iş deyil. Siz bilirsiniz ki, hələ 2003-cü ildə İlham Əliyev prezident seçkiləri vaxtı demişdi ki, prezident seçkilərindən sonra Azərbaycanda müxalifət olmayacaq. Bu özü tamamilə absurd bir düşüncədir. Heç bir normal cəmiyyətdə müxalifətin olmaması mümkün deyil. Azərbaycanda müxalifət var. Azərbaycanda müxalifət kifayət qədər güclüdür. Azərbaycanda digər müxalifət partiyaları ilə bərabər öncül, əsas, aparıcı siyasi müxalifət partiyası kimi fəaliyyət göstərən partiya Müsavat Partiyasıdır və biz fəaliyyətimizi bundan sonra da yüksələn xətt üzrə davam etdirmək niyyətindəyik. Azərbaycan hakimiyyəti yalnız Müsavat Partiyasına təzyiq göstərməklə qalmır. Bilirsiniz ki, bir çox siyasi partiyaların nümayəndələri hal-hazırda həbsdədir. Bir çox ictimai təşkilatların nümayəndələri, hüquqşünaslar, hüquq müdafiəçiləri, jurnalistlər azadlıqdan məhrum edilir. Sırağa gün, mart ayının ikisində Elmar Hüseynovun qətlə yetirilməsinin 12-ci il dönümü qeyd olundu. Bu münasibətlə biz Elmar Hüseynovun məzarı başında keçirilən tədbirdə iştirak etdik, orada fikirlərimizi səsləndirdik. Bu müddət ərzində Elmar Hüseynovun qatilləri üzə çıxarılmadı. Bu müddət ərzində bu qətl törədənlər və sifarişçilər haqqında heç bir irəliləyiş baş vermədi. Halbuki İlham Əliyev 2 həftə müddətinə bu cinayətin üstünün açılacağına Azərbaycan ictimaiyyətinə televiziyadakı çıxışı vasitəsilə söz vermişdi. Nəinki bu cinayətlər açılmır, buna bənzər cinayətlər davam edir. Elmar Hüseynovun qətlinin 12-ci il dönümü tədbirindən bir gün sonra Azərbaycanın görkəmli tanınmış, sevimli blogeri Behman Hüseynov azadlıqdan məhrum edilir. Bilirsiniz ki, çox qısa bir müddətdə bütün prosedur qaydalarının pozulması ilə keçirilən məhkəmədə Behman Hüseynova 2 il azadlıqdan məhrum etmə cəzası verilib və o məhkəmə zalında qandallanaraq cəza çəkmə müəssisəsinə aparılıb. Hal-hazırda o şübələndə olan istintaq təcridxanasında saxlanılır. Müsavat Partiyası bütün bunlara qarşı öz etirazını bildirib və biz ölkədə vətəndaş cəmiyyətinin qurulması, demokratik cəmiyyətin qurulması istiqamətində öz fəaliyyətimizi genişləndirməklə yanaşı, digər siyasi qüvvələrlə, ictimai təşkilatlarla, jurnalist birlikləri ilə, siyasi partiyalarla, ayrı-ayrı şəxslərlə, ölkənin gələcəyini düşünən ziyalılarla birlikdə Azərbaycanda normal, demokratik, hüquqi bir cəmiyyətin qurulması istiqamətində mübarizəmizi davam etdirəcəyik. Bu mübarizə yüksələn xətt üzrə davam edəcək və bu yolda bütün müsavatçılara uğurlar arzulayıram. Təşəkkür edirik məzmunlu, əşraqlı, təfərrüatlı çıxışımız üçün. Arif bəyin çıxışı ilə bağlı, məruzəsi ilə bağlı hiç sualı olan var mı? Yoxdursa, Arif bəyin məruzəsi ətrafında çıxışlara başlayaq. Kim çıxış etmək istəyir, buyursun. Elə, hələ cəsarət edib gəlmək istəyən yoxdursa, onda sözü sizin ötən məclislər tutduğumuz iraddan nəticə çıxardaraq istədik ki, bu məclisdə iki rayon təşkilatının sədirləri gördükləri iş haqqında məlumat versinlər. Ona görə birinci sözü Səbağa rayon təşkilatının sədri hürmətli Dadaş bəy Əhmədliyə söz verir. Hörmətli xanımlar, bəylər, mən Səvail rayon təşkilatının son bir ildə, yəni 2016-cı il ərzində göstərmiş olduğu fəaliyyət barədə bir göstərsin istəyirəm, məlumatlandıram. Bildiyiniz kimi 2016-cı il həm partiya üçün, həm
Türkiye ülke için çok önemli bir hadisem de geliyor. Çünkü ülkede her 7 yıldan bir geçirilen konstitüsyon değişiklikleri 2006 yılında da baş verir. Bu değişikliklerin hayata geçirilmesinin karşısına almak için əks təbliğat kampanyasını aparmak için Müsavat Partiyası yegane parti olub ki, qeyrət göstərərək təşviqat qrupu yaratmağa cəhd etdi. Ancaq çox təəssüf ki, hökumət bunun qarşısını aldı. Buna baxmayaraq, təbii ki, bu işlərin görülməsində rayon təşkilatlarının üzərində çox böyük məsuliyyət düşürdü və biz də qeyd edildiyi kimi 43 dərəcə temperaturda 43 min imzanın toplanmasında xüsusi fəaliyyət göstərməyə çalışdıq və bütün imkanlarımız səfərlərə gələk bizlərimizin səyi ilə 2400 imzanı toplayıb dəfn verə bildik vaxtında. Qeyd etmək istəyirəm ki, əgər bizdən 41 min imza tələb olunursa və biz 43 min imza toplaya bilmişdiksə partiya olaraq Səbayət təşkilatının yəni toplamış olduğu imzalar əgər olmasa bütövlükdə biz 43 min imzanın toplamağına nail ola bilmədik. Düzdür, hökumət bunu çox yaxşı qiymətləndirdi. Ümumiyyətlə bizi təbliğatdan kənarlaşdırdı. Amma biz tarix üçün özümüzün məsuliyyətimizi dərk edərək bu işləri görməyə cəhd etdik. Və şükürlər olsun ki, buna nail ola bildik. Baxmayaraq ki, hökumət buna imkan vermədi, amma hər halda tarix qarşısında və xalq qarşısında, dövlət qarşısında biz öz sözümüzü deyə bildik və güman edirəm ki, Azərbaycanda bu avtoritar rejimin qurulmasında, ailə hakimiyyətinin qurulmasına etiraz edənlər kimlər olubdu deyərkən, gələcəkdə ilk olaraq Müsavat Partiyası qeyd olunacaq və nə xoşumuzdə ki, biz də bu işdə öz tövbəmizi verə bilmişik. Mən sizi statistikalarına yormaq istəmərəm. Çünki adətən hökumət hesabatlarında nazirlərin əməkdaşları statistikaları göstərərək, öz işlərinin fəaliyyətlərini göstərməyə çalışırlar. Amma bir-iki statistika hər halda sizin diqqətinizə çatdırım ki, biz mütəmadi olaraq hər ay şura iclaslarını keçirməyə çalışırıq. Yay aylarında bu biraz çətin olur. Amma hətta şura iclaslarda olmasa müavinlik mütləq keçirilir. Ötən il biz 8 şura iclası və 8 müavinlik iclasları keçirmişik və il ərzində biz 11 nəfər partiyanın üzvlərini qəbul eləmişik, üzvləyə qəbul eləmişik və maraqlıdır ki, bu üzvlərdən mən qəbul olunarkən, onların məqsədləri nə yaxşı müsavati gəldiklərini soruşarkən, son qəbullarımızdan birində mən bir nəfərdən soruşdum ki, nə yaxşı Müsavat Partiyasını seçdi, nəyə görə gəlib Müsavat Partiyasının üzvü olmaq istəyir. O dedi ki, mən bu hökumətdən yalanlar eşitməkdən bezmişəm. Və nə xoş bizə ki, o doğru eşitmək üçün məhz Müsavat Partiyasını seçibdi. Və bu işlərimizdə eyni zamanda bundan başqa biz 31 yanvarda da fəaliyyət göstərərkən, yəni ki, Məhəmməd Əmir Rəsulzadənin 132 illiyinə bağlı Novxanıda tədbir keçirilərkən ora üzvlərimizi dəvət etmişdik. Ancaq biz bilirdik ki, iş günü olduğundan, yəni həftənin ikinci günü idi bu tədbir keçirilirdi. İnsanların gəlməsi bir qədər çətin olacaq. Mən üzvlərimizə tələbdən başqa hətta şəxsi xahiş eləmişdim ki, kimin imkanı varsa tədbirdə iştirak eləməyə çalışsın. Biz təxminən 50 nəfərə qədər insanın orada iştirak eləməyini söz vermişdik və arası 45 nəfər gələ bildik. Mənim üçün ən maraqlı olan o idi ki, o gələn adamların içində, yəni bizim təşkilatın nümayəndəsi kimi gələn adamların içində bizim təşkilatın üzvü olmayan xeyli insan var. O insanlar ki, mən əvvəllər onları bu tədbirlərdə görməmişdim. Onlar nəinki iştirak edirlər, onlar bizdən çox belə səmimi söhbət verirlər, bizdən bilgə şəkil çəkdirlər və onlar da
onların da davranışından belə başa düşmək olur ki, artıq insanlar bir alternativ axtarışındadırlar və ümid edirəm ki, yaxın zamanlarda bu axtarışlar öz nəticəsini verəcək. Sizin hər birinizə bir daha təşəkkür edirəm. Əgər kiminizsə bizim fəaliyyətimizlə bağlı, bizim işimizlə bağlı hansı suallar varsa cavab verməyə hazırım. Buyurun, sualınız var, Dadaş Bey. Təşəkkür edirəm. Doğrudan da Dadaş Səbail rayonu həqiqətən də müsabatın ən fəal rayon təşkilatlarından biridir və təbiidir ki, biz zaman-zaman divanda müzakirə eləyəndə, indi ora gələcəm, müzakirə eləyəndə bəzi rayon təşkilatları haqqında fikirlərimizi deyirik və məncə bu rayon təşkilatının fəal olmağının ən böyük yükü məhz sədrin boyuna, təşkilatın sədrinin boyuna düşür. Yəni o fəaliyyətdədirsə, o öndədirsə, təbiidir ki, rayon təşkilatının fəaliyyəti də yüksəkdir. Dadaş bəy, sizə təşəkkür edirəm. Sualınız yoxsa buyurun, əyləşin. Dün nə yaxşı, sakit bir məclisimiz keçir. Mənə demişdilər ki, o qədər danışanlar olacaq. Qadınlar gövbəyi yaratmaq lazımdır, gəşər gövbəyi yaratmaq lazımdır. Dedilər ki, qadın yoxdur, bircə nəfər qadın var. Elə o partiya üzvlərinin hamısının qadını var da. Onlar düzdür, mən bilirəm ki, onlar təəssüf keçdilər. Birinci vitse-prezidentlər var. O vitse-prezidentlərinin üzvü yazmaq olar və onların da mənə ilə gəlir. Bu mənim şəxsi təşəbbüsümdür və fikrimdir. Orada da səsləndirdim və pis qarşılamadı. Dedi, cəhdiləri ki, Rəşid bəy də buradadır, bilir. Yəni, cəhdiləri ki, ailə üzvlərimizi, yəni qadınlarımızı Müsavat Partiyasından üzv eləyək. O təəssüf keçdikdən üzvlüyə keçirdik. Onda da böyük bir orada qadın ordusu yaranır. Yəni, qadın birliyi yaranır. Ən azı bunu eləmək olar. Əgər mümkün sararlar da çəkib deyilsə. Dediğim gibi genelde rayon gibi eyaletin mentaliteti var. Bir de ev hanım vardı. Ona göre onları aktivleştirmek mümkündür. Onlar da başka. O demek diyor ki bizde hiçbir hanım siyasetçi yok var. Evet. Ondan da başka. Müsavat Partisi demokratik bir partiyadır. Sen kimin sakalımısan deyin, mütləq partiyanın üzvü olmalısan anlamı məncə düzgündür. Bu elə bir təşkilatdır ki, bura yalnız istəklə gəlmək lazımdır. Əgər bu xanımlar bəylərin arxasında durub, onları o mübarizəyə sövk edirlərsə, ən böyük elə xidmət olur. Yox, hakimiyyət aparatı ailəri cilaflarca yaxın. Müsavat Partiyası Azərbaycanın ən demokratik təşkilatıdır. Müsavat Partiyasında bütün məsələlər nizamlanmaya uyğun, müzakirələrlə, qəbul olunmuş qərarlarla bu şəkildə idarə olunur. Amma demokratik idarəçiliklə qaydaları pozma, hər ənin öz başına qərar verib hansısa bir addım atması fərqli-fərqli şey. Yəni, hüquqi dövlət nədir? Qanun alidir, hamı da qanuna tabi olmalıdır, qanuna uyğun da fəaliyyət göstərir. Qanun aliliyi, demokratik cəmiyyət, anarxiya demək deyil. Müsavat Partiyası ilə bağlı nəsə bir məsələ olanda, kimsə mənə partiya miqyaslı bir işlə əlaqədar müraciət edəndə, mən qurultay səlahiyyətlərdə almış adamam, qurultay tərəfindən seçilmiş partiya başqanıya. Amma mən əgər bu ciddi bir məsələdirsə, heç vaxt öz tək başıma qərar vermirəm. Deyirək ki, bunu biz müzakirə edərik, bunu divanda müzakirə edərik, çox böyük məsələdirsə, məclisdə müzakirə edərik, sizə cavab verərik. Məsələn, kimsə gəlir deyir ki, Müsavat Partiyasının qərargahında tədbir keçirmək istəyirik. Keçirdəkmi? Mən demirəm keçirdim. Deyirək, müzakirə edərik, sizə cavab verərik. Adətən də keçirdirlər bir qayda olaraq. Yəni, idarəçilik bu şəkildə olmalı. Müsavat Partiyasının divanının təyin etdiyi müşavirəni heç kəs ləğv edə bilməz. Divan ləğv edirlər və ya divanın razılığı ilə başqan ləğv edirlər. Ona görə bu məsələlərə xahiş edirəm, çox diqqətlə yanaşın. Demokratik idarəçiliklə o ümumi nizamnamə, ümumi qaydalara əməl etməmək arasında fərqlər qoyur. Kim olur olsun, deyilib ki, tutaq ki, partiyanın lapansısa bir rəhbər şəxsində deyirsə ki, müşavirəni başqa vaxta keçirdək. O demək lazımdır ki, bu müşavirəni divan təyin edibdir, onun başqa vaxta keçirilməsi məsələsini divan həll edirlər. Ona görə mən dedim ki, həmin gün keçirilməlidir müşavirə, həmin gündə keçiriləcək, həmin gündə keçirildi. Yəni biz məsələlərə bu gün yanaşmalıyıq.
qəbul olunan qərarların icrası məsələlərində hər bir partiyanın üzvü başqanından tutmuş sıravi üzvünə kimi məsuliyyət daşıyır və məsuliyyət hamı sizə verir. Buyurun bəy. Bugün nəsə həkimlər danışır. Çünki cəmiyyətin vəziyyəti ağırsız. Gözəl təşkilatı. Hörmətli xanımlar, hörmətli xanımlar, hörmətli sədarət, hamdələrim. Gözəl müsahibatçılar adından salamlayıram. Fevral ayının 25-də Gözəldə Gözəl Ağdaş və Kürdənin müsahibatçılar iştirakı ilə zona müsahibəsi kesildi. Zona müsahibəsi ilə divan üzvü Rafiq İsmail, departament rəhbəri Zöhrət bəy və mərkəzi nəzarət tərkik komissiyasından Çingiz bəy iştirak edirlər. Və bizim partiya yararından baxmayaraq 92-ci ildən təşkilatımız fəaliyyət göstərir. Təşkilat kimi, yəni bərpa mərkəzindən əvvəl bizim rayon təşkilatı müsabat partiyasında konferansın keçirilmiş 4-cü təşkilatıq biz. 1-ci məclisdə 5 rayon konferans keçirmişdir. Biri Gözəl rayon təşkilatı olub. Qalan təşkilatlar həm 93-cü ildə təşkilat qurulmalıdır. Lakin o vaxtki icra başçısı ilə münasibətimiz o qədər yaxşı olmadığı üçün müsabat partiyasına heç vaxt mənzil qərargahı verilmir. Yəni bizim qərargahımız olmuş, həmişə iclaslarda ya qayxanalarda və yaxud mənzillərdə keçirmişik. Bir səfərdə biz təşkilatımız olan müşavirəsini evdə keçirməli olduq. Lakin kifayət qədər adam iştirak edirdi, Rafiq bəyimizdə gördü, biz şəkillərini çəkib, biz burada yaymışıq. Biz elə bir təzik olmadı. Mən əsasən bugün Arif bəyin çıxışından münasibətini bildirmək istəyirəm ki, istər yanvar ayında keçirilən Respublika müşavirəsi istərsə də indi, yəni təşkilatda bir ruh müşəhliyi hiss olunur, təşkilatda bir tərpənmə var, bunu müsbət sayıram. Lakin mən bunu kifayət saymıram. Əsas mən onunla əlaqələndirirəm, o zona müşavirəsində bildirirəm ki, məncə təbliğat məsələsi hələ də lazımı qaydada qurulmayır. Təbliğatımız hələ də zəifdir. İnsanlar çaşqındır, insanlar bilmir nə eləsinlər. Və bugün onlar hər tərəfə baxırlar, nəsə çarə axtarırlar. Bu çarədə biz xalqa kömək üçün gərək təbliğat işini gücləndirməliyik. Təklif edirəm təşkilatda xüsusi təbliğat qrupu yaransın. Yəni o həmin qrup həm rayonlarla, həm burada sıravi üzvlərlə iş aparmalıdır. Çünki prezident seçkilərinə 2 ildən də az vaxt qalıb. Elə də eyfariyə uymamaq təklif edirəm ki, uymayaq ki, bugünkü hakimiyyət ayı zəiflədi, belədir, elədir. Hələ də tam zəiflədir. Çünki qurt da son anda da dişləməyə bazarır. Bu Mehman Hüseynovu tutması elə müxalifədə qorxutmaq məqsədi ilə mən belə fikirləşirəm ki, qorxutmaq istəyirlər və onlar mübarizənin gərgin olacağını indidən başa düşürlər və insanların gözünü qorxutmaq istəyirlər. Lakin biz müsahibatçı kimi heç vaxtı bu işləyəm çəkinməyəcəyik, qorxmayacaq. Mən bir də yenə həmişəki fikrimi bildirirəm ki, prezident seçkilərindən müxalifətin birliyi ilə getməliyik. Mən tək əldən səs çıxmaz misalını həmişə qəbul edirəm. Mən müsahibat başda olmaqla yenə də 1-2 müxalifətin 3-dən artıq elə güclü siyasi qrupu partiyası yoxdur. Hiç olmasa bu 3 partiyanı, yəni uzaqbaşı 4 partiyanı yenə ətrafımıza cəlb eləməliyik. Onlarla danışıqlar aparmalıyıq. Nə qədər onlar bizə qarşı İttiham eləsələr də, hər halda müsavat öz böyüklüyünü göstərməlidir. Müsavat böyük partiyadır, müsavat ideyası böyükdür. Bizim millətin bir dənə ideyası orada müsavatçılıq və bu partiyalarda, xalqı da bu müsavat ideyası ətrafında biz birləşdirməliyik. Müsavat partiyasının bu günlərin bir məqsədindən biri də çalışıb
seçki məcəlləsini dəyişmək lazımdır. Vallahi bu seçki məcəlləsi ilə heç bir biz seçkidə qalib gəlmək bəlkə də möcüzə olacaq. Çünki seçki məcəlləsi çox mücərrətdir, çox mürtəcəydir. Bu haqda indidən çalışmaq lazımdır ki, heç olmasa seçkiyə yaxın da olsa bu seçki məcəlləsini biz dəyişəyik. Bəli, yəni indidən başlamalıyıq. Bu partiya heç olmasa indidən məclis adından da lazım olmalara öz təklifləri verməlidir ki, bu məcəllə dəyişilməlidir. O 7-ci ildə demokratik seçki olmaq üçün mütləq seçki məcəlləsi dəyişilməlidir. Dəyişilməsə çox çətin olacaq. İkinci tərəfdən də bu partiya demir, Müsavat Partiyasının maliyyə çətinliyi tərəfi var. Mən xahiş edirəm rayon təşkilatları kömək eləsinlər öz partiya yoldaşlarını bildirir. Yəni maliyyəsiz də bu çətin məsələdir. Yəni Müsavat Partiyasının hər bir üzvü öz partiyasına kömək eləməlidir, köməyin biri də maliyyə məsələləri olmalıdır. Mən bir daha bütün partiyaya, onun rəhbərliyinə işində müvəffəqiyyət alıram. Tahir bəyin də çıxışında, Nizam bəyin də çıxışında qərargah məsələsi toxunuldu, qərargah məsələsinə toxunuldu və rayon təşkilatlarının sədrlərinin diqqətinə çatdırmaq istəyirəm ki, müşavirə zamanı da biz bu fikirləri sizə demişdik, yenə də təkrar edirəm. Müsavat Partiyası olaraq, rəhbərlik olaraq biz sizə yardım eləməyə hazırıq. Nə mənada? Yəni, əgər siz istəyirsinizsə, sizin adınızdan məktublar ünvanlansın icra başçılarına, istəyirsinizsə, Müsavat Partiyasının adından məktublar ünvanlansın icra başçısına. Mən çox istəyirəm ki, siz getdiyiniz yolda əgər bir iş sizə vacibdirsə, onda israrlı olasınız. Siz dəfə dəfə əgər qərargah məsələsi ilə bağlı icraya müraciət eləsəz, istəsəniz, mən inanıram ki, sonda qalib gələcəksiniz. Yəni, sonda o qərargahı ala biləcəyik. Yenə də deyirəm, əgər lazımdırsa, hörmətli Neymət bəy bu işlə məşğul olur. Yəni, o məktubları da tərtib edir, hazırlı məktublarda. Amma baxır, hər rayon təşkilatı kimin adından vermək istəyir o məktubu? Öz adından yoxsa Müsavat rəhbərliyi adından? Buyurun, Nizam bəy. O qərargah məsələ müraciəyə icra hakimiyyətlərinin prezident əmanatına cavab verir. Siyasi məsələ olduğuna görə bunlar heç vaxt rayonda razılıq vermir başlarına ki, filan Müsavat Partiyasına gəlir. O mərkəzləşdirilmiş surətdə mənə elə gəlir ki, partiya adından prezident əmanatına yazmaq daha münasibdir. Ama yerlərdə qaldı, o biz özümüz fəaliyyət göstərək. Yoxsa onlar heç vaxt, deyirəm, mən olmuşam, orada danışmışam. Keçən icra başlarına mən 2 dəfə bir məktub yazmışam. 3 dəfə də o biraz mədəni oldu. Yox, hayır, hələ müsaadə mədəni mənə də görəndir ki, bu söhbət edir. Siz belə atırdıq sadəcə qərargah məsələsi, deyir, mənə yaxşı bir şəkəşdir. Mən adam, mənə belə gəlir ki, mərkəzləşdirilmiş olmalı oldu. Bizim Müsavat Partiyasının keçirdiyi zon müşavirələri həqiqətən də çox müxtəsir yerə keçirdik. Təbii ki, bu hakimiyyəti qıcıqlandıracaq. Bu, təbii ki, ciddi narahatçılıq yaradacaqdır. Çünki ondan əvvəl də Respublika müşavirəsi keçirilmişdi çox müxtəsir səviyyədə. Yəni ki, bu təbiidir. Zona müşavirələrinin keçirilməsində mən xüsusi qeyd eləmək istəyirəm o müşavirələrin təşkilatçıları olan başqa müşavirələrdir. Biz mintika olaraq demək olar ki, zona müşavirələrinin əksəriyyətində iştirak elədik. Yalnız Neymət bəyin istəməməsi üzündən çox istəyirdik orada iştirak eləyək. İmişli zona müşavirəsində iştirak eləyə bilməmişdik. Çünki Neymət bəy xəbər eləməmişdik gedəndə, amma biz öz hesabımıza da olsa ora getmək istəyirdik və bir də Şəki zona müşavirəsində iştirak eləyə bilməmişdik. Yəni orada da
günah bizden değildi. Ama bütün zona müşavirelerinde, diğer zona müşavirelerinde özür dilerim, iştirak edilmişler. Ve zona müşavirelerinde ile özüm de soruşanda deyirdiler ki, teşkilatçılık, mesela başkan müşavirelerinde dedim ki, onu təşkil edilmişti, ben istedim, onlara bir teşekkür eyvan edilsin. Meclisinde hakikaten ağır şəraitde keçirilirdi. Ve burada zona müşavirelerinin keçirilmesi için qərargahın olmasını, olmamasını deyirlər. Yusuf Bey görür burada, biləsi var, deyirlər ki, həddən artıq yaxşı keçmişdi, orada 56'dan çox adam iştirak edildi. Amma sizi inandıram ki, o qərargahlar ki, var, elə vəziyyətdədir ki, heç orada müşavirə keçirilməsi özü ağır bir şəraitdir, ekstremal bir şəraitdir. Biz Qubada olanda nə işim var idi, nə orada istilik var idi, darısal bir, elə bir yer veriblər ki, onu verməsələr min dəfə yaxşıdır. Amma bir şey qeyd eləmək istəyirəm ki, bu bizim haqqımızdır. Yəni, hər bir rayonda siyasi partiyanın fəaliyyət göstərməsi üçün ona qərargah verilməlidir. Siyasi partiyalar haqqında qanun da var və əgər bizim bu haqqımız pozulursa, niyə biz məhkəmələrə müraciət edirik? Yəni, hər rayon təşkilatının sədri, hansıların ki qərargahları yoxdur, müraciət eləsinlər məhkəmələrə. Həmin məhkəmələr əgər imtina edirlərsə, ondan sonra Avropa məhkəməsinə qədər ki, gedib çıxmaq olar. Onlar belə edirlərsə, biz onların başını bu cür qarışdıra bilərik. Və həmçinin onların təşkilatlarının sədrləri orada artıq özlərinin varlıqlarını da təsdiq eləmiş olurlar. Məhkəmələrdən qorxmaq lazım deyil. Olsa biz istənilən vaxtı o deyil, təhlükənin altındayıq. Amma mən hesab edirəm ki, bu elə də böyük təhlükə deyil və müraciət etmək lazımdır. Bundan başqa, Namib Bey burada təbliğat məsələsindən danışdı. Namib Bey, hər bir rayon təşkilatının strukturunda təbliğat məsələləri üzrə mavinin olması labiddir. Yəni, bir təşkilat üzrə, təbliğat üzrə, humanitar məsələdir. Yəni, bu mavinlik artıq bəllidir də. Əgər o işləmirsə, o artıq sizin günahınızdır. Yəni ki, rayon təşkilatında bu mavinliklər işləməli deyil. Təbliğat məsələləri üzrə də mavi olmalı və əgər bizim əlimizdə indi bir dənə basta infodur ki, o Müsavat Partiyasının mövqeyini hər yerdə əks etdirir. Amma əgər bizim hər birimiz artıq təbliğatçıya çevrilməlidir, mən demək istəyirəm ki, əslində bu zona müşavirələri hər dəfə çətinliklə keçirilib. Məsələn, keçən biz Qubada olanda polis rəisi gəlmişdi, böyük bir təzik oldu. Bizə qarşı, yəni hər dəfə bir problem yaranır, hər dəfə bir problem, onlar çalışırlar ki, məsələn, Gəncədə olanda orada çox gizli şəraitli keçirilirdi, çünki Cəhangir bəy də dedi ki, artıq xəbərlər var, gələ bilərlər, basa bilərlər. Yəni, konspirasiv şəkildə olsa keçirmiş. Yəni, biz buna öyrəncəliyik, amma ki, bu məsələləri mən hesab edirəm ki, hüquqi müstəviyyə keçirilməsi şərtdir və öz haqlarımızı tələb eləməliyik. Bundan başqa bir şey demək istəyirəm ki, biz rayon təşkilatları ilə, mən bizim Mərkəzi Nəzarət Komitəsinin üzvləri də suallar eləmişlər. Çox təəssüf ki, bir çox rayonlarda şuralar vaxtında keçirilmir. Yəni ki, əgər siz ayda bir dəfə, heç olmasa ayda bir dəfə şura keçirsəz, orada üzvlü haqlar da toplanır. Və demirəm, maliyyə problemini həll olunur, amma inanıram ki, hər bir o şuraya gələnin və yaxud da ki, orada iştirak edənin heç olmasa ayda bir manat vermək imkanı var. Yəni, heç, yox, mümkündür deyil, mümkündür. Cəhangir bəy, gəlin gerçəklikdən danışaq. Gəlin gerçəklikdən danışaq, heç olmasın, bir manat olsun, 50 qəpik. Olmadı da bu. Cəmat lab belə, lab o günə qalmıyor ki, ayda bir manat gətirib öz partiyası, siyasi partiyanın mənsub olduğu siyasi partiyaya üzvü haqqı verməsin. Sadəcə bu şərtdir, bu nizamnamənin qaydalarıdır. Vaxtında şuraların keçirilməsi lazımdır ki, insanlar artıq o təşkilatlanmağın hansı səviyyədə olduğunu görsünlər. Və bir şeyi qeyd etmək istəyirəm, hörmətli başqan. Bir çox rayon təşkilatlarında, yəni konferanslar keçirildi, amma bir xeyli əmrində də konferanslar keçirilməsi vaxtı gecikdirilir. Xarş edirəm ki, təşkilat konferanslar diqqəti artırsın ki, artıq hətta elə rayon təşkilatı var ki, bir ilə yaxındır ki,
konferansın geçirilmesi oldu, geciktirildi. Bu meseleyi dikkat almak lazımdır. Çünkü konferansın geciktirilen rayon teşkilatları elə bir güclü, yani artık o gücünü itirirler. Ona göre de bu meselelerin dikkatin ayrılmasını çok xahiş edirəm. Mənim dediğim bu kadar, partiyanın kadınlar ve 8 Mart kadınlar bayramı münasibetiyle, kabaca gelen Noğuz bayramı münasibetiyle. Salahiyyatlarınıza girmedi, imkanlarınızı. Ben sözle tebrik edeyim, siz günle tebrik edeyim. Müsavat Partiyası'nın başkanlığı müşaviri Cankir Berli'den. Buyurun Cankir. Hörmətli başkan, hörmətli məclis üzvləri, hörmətli məclis sədri, hamınızı salamlayıram. Gəncə təşkilat adından sözü şəxsən öz adına. Çox mühüm söhbətlər edir. Çox məsələlərə toxunulur. Dərdimiz böyük. Güc var. Məsələ burasındadır ki, bax, birinci mən yerləşdirən qərargah məsələsidir. Bax, bizim yəqin ki, yoldaşlarından gələn var idi. Gəncə təşkilatına mən 95-ci sədr seçilənlə bir il sonra qərargah tutdum. O qərargahda təxminən 2 ilə qədər qaldıq, sonra çıxartdılar bizi. Sonra daha yaxşı qərargah tutduq. Tutduq və təxminən 2006-cı ilə qədər biz o qərargahda çox böyük imkanlı qərargah tutduq. Yəni, bizim həm orada zalımız var idi, ayrıca müşavirə keçirtməyə, ayrıca şuranı, bir yılcağı keçirməyə, hər bir şəraitimiz var və həyatına qədər var. 2003-cü ildən İlham Hakimiyyət, İlham Əliyev hakimiyyətə gəlməyə ilə bu məsələnin üstünə düşdülər və çox ciddi şəkildə bizim bu qərargahdan çıxartmaq üçün hər vasitəyə əl atdılar. Nəhayət məni həbs elədilər, yazmıdadırsa və orada nə bilim, nələr elədilər qərargahda. Ayrı-ayrı sənətlər qoydular, bizə şəraitlər. Nəysə 2006-cı ildə məcbur olduğu qərargahdan çıxdı. Oradan çıxarılandan sonra biz 6 dəfə qərargah dəyişdik. Hər bir qərargahda bir aydan artıq qoymadılar. Çünki ev yerinə ən artıq gedirdilər, uşağı qoydurdular, özün qoydurdurdular, çağırdırdılar. Yəni, mənim bunu deməkdən məqsədim odur ki, qərargah məsələsi hökumətin Müsavat Partiyasına, Müsavat Təşkilatlarına qərargah verilməməsi məsələsi hökumətin bir nömrəli rayonlara qoyduğu tapşırıqlardan biridir, partiya ilə bağlı. Bu məsələ çox ciddi məsələdir və bunun həlli haradasa yəni fikirləşib elə formada həll olunmalıdır ki, bunu ya beynəlxalq təşkilatlarının müraciət eləmək, ya nəyisə, əgər bu dövlət, bu dövlətdirsə, əgər biz adım demokratik bir quruluş qoyublarsa, bunun siyasi partiyalarında olmalıdır, siyasi partiyaların qərargahlarında olmalıdır və s. və s. Biz dəfələrlə rayon icra hakimiyyətinə, rayon şəhərin icra hakimiyyətinə hamısına müraciət eləmişik, heç bizim demək olar ki, müraciətimizə baxılmır. Eləcə, biz qərargah vermirik, hər partiya özü gedib qərargahı tutmalıdır. Belə cavab verir, desə ki, qərargahları tutmaq üçün siz gedin, harada istəyirsiniz, kiraya tutun, kiraya da qalın. Biz də kiraya tutan kimi gedir, ev yəsin, kimisə öyrədi, tapışırır. O da büyük bir qərargah verir, sana gəlir, yalvarır ki, qadağanlı, mənim vəziyyətim ağır çıxır. Bax, belə bir vəziyyətdir. Yəni, bunun ümumi fikirləşilməlidir. Bunun, bax, belə hüquqi səviyyədə, bax, beynəlxalq səviyyədən mi, nə iləcə bu məsələ qaydaya qoyulmalıdır. Dövlət qarşısında bir öhdəlik qoyulmalıdır ki, sən əgər hüquqi dövlət səsən, burada partiyalar fəaliyyət göstərirsə, bu partiyalarını qərargah olmalıdır. Çünki qərargahın olanda bizim işimiz çox yüksək səviyyədir. Ondan başqa müşavirələr məsələsi. Müşavirəni biz, valla, bax, əvvəllər qərargahımız olmayanda həmişə mənim elində keçirmək, öz elində şəxsiz. İndi də, demək ki, bu son vaxtlarda evdə daha elə vəziyyətdir ki,
yenə də biz təhər tapıq. Bir, iki, üç adamın çiğinə düşür bu ağırlıq. Ayrı görə mümkündür. Bunu polis də bilir, çağırır, inci deyir bizi, az qar, evi yandırmaqla, nə bilim, nə ilə, nə ilə hədəliyir. Biz bunların hamısını, yəni, bir təhər sinirik. Vəziyyət bax bu şəkildədir. Xüsusilə Gəncə təşkilatı, Gəncə şəhərində vəziyyət əhalinin çox olur. Gəncə şəhərində yerli adamlar müsabatın, yəni mən ücür istəmək, adamları bölmək mümkündür. Yəni tayfa mənsubu olmayan adamlar müsabat partiyasının mücrüdən əsasən. Əsasən bunlardır. Kim ki tayfadan vəzifə alır. Məsələn, elə tayfanın elə adamı var ki, bir evdə, məsələn, üç rayonda polis rəisi bir ailənin mücrüdür. Elə farklarım var mənim. Məsələn, elə ailə var ki, 5 nəfərdir, 5-i də vəzifədədir. Lap anası da vəzifədədir, atası da vəzifədədir, uşaqlar da vəzifədədir. Amma o birisi, bu bilirsiniz, böyük bəla. Bəla nədir? Bəla ordadır ki, tayfadan da, əvvəla haradan olur olsun, hakimiyyətə gələn adam hər halda özünə yaxın adamları vəzifəyə qoyur. Amma burada belə döyülür. Burada vəzifəyə qoyulan adam, məsələn, icra başçısı vəzifəyə qoyulursa, haradansa. Ona tapşırıq verilir, onun polis rəisi də, məhkəməsi də, prokuroru da, bütün o strukturlar, zavodlar, hamısı onun qohumu belə, onun tayfasında məncub olan adamlar. Zavod direktoru da ətrafına kimi yığırsa, hamısı öz tayfası, həmən tayfadan olur. O da Laksburgəçiyə qədər öz tayfasından götür. Burada belə olur ki, kim müsabatın üzvüdürsə, ona süpürgəçi vəzifəsi verilmir. Bax, Sevinç xanım deyir, valla, mən başımı belə elədim, sonra da fikirləşirəm. İnanın ki, adamlarımız var ki, bax, övünə körək ula aparır, hər gün mən küçüyə çıxıram, 100 adam elə bilir, elə mən də biraz, yəni, imkanlı adam hesab edirlər. Mən evdən qərargaha gedəməyə qədər 100 adam bəlkə qabağımı çəkib, keç olmasın bir... Görüb bir yerdə bir süpürgəçi yeri varmı ki, mən uşaqlarım gömür acından. Vəziyyət, bax, belə ağır vəziyyətdir. Gəncə şəhərdə, heç olmasa rayonlarda birinin bir 3 sot torpağı var, 5 sot torpağı var, onda əlləşir, buluşur. Bizdə o da yoxdur, nə torpağı var, nə bir şey, Zdaniyada 5-ci mərtəbədə, 8-ci mərtəbədə uşaqlarıyla qalıb, nə əkin yeri var, nə piçin yeri var, nə iş yeri var. Bax, belə bir vəziyyətdir. Bütün bunlara baxmayaraq biz fəaliyyət göstəririk. Bax, müşavirələrini də biz də yəni eləyirik, keçirdirik. Sağ olsun, bax, demək, Raman xanımla bizim Tofiq bəyə gəlmişdik. Yaxşı bir müşavirə keçirdik. Yəni, bu ağlamaq kimi, bu yəni vəziyyətin ağırlığını mən sadəcə olaraq dərdimiz kimi deyirəm. Amma bütün bunların bizə heç də haqq vermir ki, biz duraq, elə ələrimizi boş qalaq deyir. Mübarizə aparırıq, mübarizəmiz gedəcək. Və axırda da qələbə çalacaq. Biz bu cür qələbə çalacaq. Biz həcək, keçmək, qalmaq, qələbə çalsaq, o cür qələbə çalacaq. Sağ olun. Təşəkkür edirik, təbiidir. Müsabatçı olmaq həm şərəflidir, həm də indiki zamanda, indiki durumda çox çətindir. Xüsusilə bölgələrin vəziyyəti bizə aydındır. Biz də əlimizdən gələni sizə dəstək olaraq eləmək istəyirik. İnşallah da yəqin ki, eləyəcəyik. Sözü Müsabat Başqanının mavini Elman bəyə vermək istəyirəm. Hörmətli xanımlar, hörmətli bəylər, xanımı da salamlayıram. Sevinç xanım başqanı. Mən də qarşıda gələn 8 Mart bayramının aspektləri xanımlarımızı təbrik edirəm. Onlara azad, demokratik bir ölkədə yaşamağı. Evladlarının belə gözəl bir ölkədə yaşaması günü ilə fəxr edəcəyi bir zaman arzulayıram. Burada həm qələcəklərlə bağlı, həm digər məsələlərlə bağlı yer strukturların qarşılaşdıqları problemlər sadalandı. Təşkilat sədrlərinin əsəriyyətinin çıxışında mövzular var idi. Təbulatla bağlı və s. mövzularla bağlı. Öncə qələcəklərlə bağlı, bəli olub. Bu, həqiqətdir ki, çox hərkəsinə yerlərdə fəaliyyəti üçün şəraitin daha da nə qədər mümkündürsə, həm hüquqi baxımdan, həm də faktiki baxımdan təzyiqləri biz yaxşı bilirik. Təzyiqlər yaradılır. Zaman-zaman bütün
rayon təşkilatlarının qərargahı əlindən alınıb, haradasa yaddan çıxıb qalmış qərargahlar varsa, ən xırda qərarlı alında, ən güclü bir qərarlı alında dərhal yadlarına düşüb, atdıqları ilk addım məhz bunları qərargahdan məhrum etmək olur. Hətta sürətli xatırlamış olsaq belə, son bir neçə ildə hansı təşkilatların bu məsələ ilə qarşılaşdığımız bilirik. Bəzən də hətta belə olub ki, doğrudan orada qərargahın geridə qalmışdı. Məsələn, Əmkərəm təşkilatının səhv eləmirəm ki, 2013-cü ildə qərargahını hasarladılar. O da Əmkərəm təşkilatının üzvləşdiyi ikinci hadisə, yəni ikinci dəfə qərargahdan çıxardılar. Elə bu yaxında Şəkidə bilirsiniz, qərargahla bağlı hadisə oldu, başqa Şəkidə də bunu toxunuldu. O da ikinci hadisə idi. Şəkidə təşkilatı həm də daha da 2004-cü ildə qərargahından məhrum olmuşdu. Amma reaksiyalar necədir? Məsələn, mən yalnız Sumqayıt təşkilatında qərargahdan xaric olma ilə bağlı yerli təşkilatın ciddi reaksiyasını xatırlayıram. Soğuk partiyasının strukturları arasında. Hatırlayıram ki, aylarla biz Sumqayıt təşkilatının şikayətlərini gördük, məhkəm işlərini gördük, icra hakimiyyətinin yazışmalarını gördük və s. və s. Bax, bu məsələlərdə də çevik olmaq lazım. Hər bir rayon təşkilatı onun qərargahla bağlı rastlaşdığı problem baş verən anla o məsələyə reaksiya bilməlidir. Məsələ hansısa lənətləməkdən ki, bu əla, bu olmalıdır. Amma həm də biz hüquqi dövlətdən danışırıq, demokratik cəmiyyət quruculuğundan danışırıq, qanunları daha çox bildiyimizə əminik, buna əməl eləməyə çalışırıq, istəyirik ki, əksəriyyət bu müstəvidə işini aparsın, onsuz da bizim başqa ciddi üsullarımız qalmayıb. Yəni, biz hökumətlə mübarizədə yalnız onun qanun pozuculuğuna qarşı səsimizi yüksək qaldırmaq və sənətləşdirməklə məşğul olaraq fəaliyyət göstəririk. Seçkilərdə hamımız onunla bağlı təcrübəsi var ki, baş verən saxtakarlığı dərhal sənətləşdirməyə çalışırıq ki, yalnız o halda bizim əlimizdə hakimiyyətə qarşı hansısa bir instrument yaradır. Siz qərargahdan çıxardılırsınız, yerli təşkilatın qərargahı əlindən alınır, amma bununla bağlı yerli təşkilatın, məsələn, fəaliyyəti hansı gün olur, hansı şikayət müstəvisi gedir, hansı rəsmi yazışmalar olur. Bax, bu məsələlər böyük ölçüdə olmayıb təşkilatlarda, bu olmalıdır. Məsələn, indi Şəki təşkilatının bir işi məhkəmədədir bu mövzuda. Nəinki qərargah mövzusunda? Sadəcə bir tədbir çəkilmək üçün Şəki icra hakimiyyətlə müraciət edib, onlar o tədbirin çəkilməsini ümumiyyətlə elə də məqsədə uyğun saymayıblar, nəinki geri təşrif edirlər və yaxud neynirlər. Onunla bağlı bir məhkəmə gedir. Qərargah boşaldılır. Mətbuatdan oxumusunuz bu barədə. Mediada bu kifayət qədər işıqlanıb. İndi Şəki icra hakimiyyətinə onunla bağlı məktubla müraciət olunur. Gözlüyür, hələ deyib bir cavab gəlməyib. Sizlərin də əksəriyyətinizdə yəqin hadisə var ki, ümumiyyətlə, heç bir cavab gəlməyib. Bax, o cavab gəlməyən halda belə bunun prosedurları var. Özünüz bunu eləməlisiniz. Eləmədiyiniz halda, yəni nəsə çətinliyiniz varsa rəhbərliklə məsləhətləşmək və yardım istəmək lazımdır. Həm hüquqi yardım, həm yazışma yardımı. Bu məsələ getməlidir. İndi 80-dən yuxarı rayon var. Soğuk Partiyasının 70-dən yuxarı səhvələmirəmsə rayon təşkilatı var və onların da ən azı 90%-dan artığının yerli təşkilatlarda qərargahı yoxdur. Amma məhkəmə müstəvisində neçə sənədimiz var? Yəqin ki, bugündən sonra bir neçə sənədimiz olur. Və yaxud da yenə xatırlayıram ki, Sumqayıt təşkilatında bu məhkəmə müstəvisində araşdırılır. Biz bu məsələləri daşımalıyıq o müstəviyə, hələliyə əlimizdən gələn budur. Müqavimət hansı ölçüdə bizim gücümüzün içindədirsə, o ölçüdə ən maksimum şəkildə müqavimətimizi təşkil etməliyik. Həm fiziki müstəvidə, yəni iradi olaraq, həm də hüquqi müstəvidə sənədləşdirərək. Təbliğat müstəvisində qeydlər var, maraqlıdır, təkliflər hər dəfə səslənir. Keçən məclisdə də mən xatırlayıram ki, bir neçə rayon təşkilat rəhbərliyindən təbliğat işinin təşkili və fəaliyyətlə bağlı neçə təkliflər olunur. Təkliflər də qeyd aldı, bəzilərində ekranda işləmiş idi o təkliflərin üzərində. İndi də bəzi təkliflər oldu. Bunlar yaxşıdır, amma yenə təkrar edirəm. Başqa mühüm bir məsələyə toxundur. İş görəcəksinizsə, bunun partiyanın fəaliyyətinə uyğun olduğuna əmin olmalısınız. Yəni, partiyanın ümumi siyasi xətti ilə ziddiyyət təşkil edədiyi, açıq aydın görünən hərəkətlər baş vermirlər. Məsələn, rayon təşkilatı sədri çox ciddi şəkildə düşünməlidir ki, necə yəni, məsələn, tutaq ki, mənim işığım gəlmirdi, indi qaytardılar, işığımı yandırdılar, buna görə mən tutaq ki, rayonun icra başçısına hansısa bir
minnətdarlıq izhar edəməliyim ictimai şəkildə. Bu olmaz. Bu, tutaq ki, Müsavat Partiyasının uğur, uğur qazanacağı böyük təbliğat işini bir anda darmadağın edəməkdir. Bir anda darmadağın edəməkdir. O, bu məsələlər ciddi şəkildə nəzərə alınmalıdır. Bəli, partiya təbliğat işini gücləndirməlidir. İndiyə qədər olanlar var. İki bundan öncə ilə bugünün Müsavat Partiyasının təbliğat ve media sahəsində xeyli uğurları var, amma yetərli deyil. Daha da mütəşəkkil şəkildə bu işlər təşkil olunmalıdır. Amma eyni zamanda biz tez-tez də o hadisələrlə rastlaşırıq. Bu rəhbərlikdə də olur, mən özümüzə də deyirəm. Öz davranışlarımızda da olur ki, bəzən hansısa açıqlamamızda bir uğursuz ifadəmiz partiyanın fəaliyyətinə müəyyən qədər zərərdir. Eyni zamanda yerli strukturlar da, bayaq dediyim kimi, təbliğat müstəvisində faydalı işlərlə məşğul olmaq sözü diqqət eləməlidir, amma ondan daha vacibi ziyan verə biləcək hansısa bir hadisəyə yol verməlidir. Mən elə buradan bir təkliflə onu çıxış eləmək istəyirəm ki, rayon təşkilatlarının sədrləri, kurasiyanız vasitəsilə bilirsiniz hamınızın həm müşavirlər şəklində çatımlı rəhbərliyə sənəd göndərəcək və əlaqə yaradacaq imkanlarınız var. Özünüzün onsuz da şəxsi hər hansı bir malikiyiniz yoxdur birbaşa əlaqə yaratmaq. Eyni zamanda kurator divan üzvü vasitəsilə qərargahı olmayan, uzun müddətli qərargahdan məhrum edilmiş rayon təşkilatları bu işlə bağlı işi sistemləşdirməlidir. Bizə yazın. Ondan bağlı bizim müəyyən bir ümumi formamız var. Hər bir rayon təşkilatının qərargahla təmin olunması üçün yerli rayon təşkilatına müraciətlər təşkil olunacaq. Prezident aparatına yazılma ilə bağlı da burada təklif oldu. Mən ona etiraz eləmək istəyirəm, amma bilirəm ki, təqili şəkildə onlara baxacaqsan, həm siyasi partiyalar haqqında qanunda bu məsələ yerli icra hakimiyyəti orqanlarının üzərində vəzifə kimi qoyulur. Həm də yerli icra hakimiyyəti orqanlarının prezident tərəfindən təsdiq edilmiş fəaliyyət əsasnaməsində bu məsələ yenə də xüsusi bir bənd kimi yerli icra hakimiyyəti orqanlarının, yəni yerdə fəaliyyət göstərən siyasi partiya təşkilatlarının, strukturlarının fəaliyyətinin yaxşılaşdırılması, ona şərait yaradılması vəzifə kimi qoyulur. Yəqin ki, o gələcək. Mənə gəlir ki, biz bu qanunla gedən tərəfini izləyək, yerli icra hakimiyyətlərinə həmin əsaslarla müraciət edəyək, müqayisədə göstərə bilərik. Məsələn, mən təklif edəyərdim ki, hər bir rayon təşkilatının sədri yerdə Yeni Azərbaycan Partiyasına ayrılmış qərargahın həm ünvanını, həm şəklini, mümkünsə onun yəni genişliyini neçə kvadratda yer ayrılır, onunla bağlı bir məlumat əlavə eləsinlər. Biz onun əsasında müqayisəli şəkildə yazaq ki, məsələn, Yeni Azərbaycan Partiyasına siz sənəd bəlkə sənəd də var, hətta məsələn sənəd də var ki, icra hakimiyyəti hansısa bir qərarla o yerdə Yeni Azərbaycan Partiyasının yerdə təşkilatını ayırıb. O qərarı da əldə edə bilsək, onu da tələb edəyərik. Əldə edə bilməsək, məhkəmədə onu tələb edəyərik, məhkəmə vasitəsilə əldə etməyə çalışarıq. Heç də baş verməmiş olsa, o belə bizim üçün bir əsasdır. Bu şəkildə ümumiləşdirib biz işimizi təşkil etməliyik. Bu qədər. Məncə müşavirələrdə biz ictimai siyasi vəziyyətlə bağlı fikirlərimizi dedik. Çıxışlarımızı elədi, amma istəyirsinizsə indi o... Əsas o məsələdir, biz bura gəlirik, 4 aydan bir bura gəlirik ki, bu məsələlə müzakirə edək. Yəni, mən partiyanın gələcək işləməsi üçün, seçki hazırlığı üçün bu məsələlərdən danışmalıyım. Mən bir neçə də uşaqları burada düşəm ki, nə etməli məsələsi qoymalıdır bu partiyadır ki, nə edək? Hələ ayrı bir şeydən danışır, düzdür, mən də qısa qərargahdan danışdım, yəni qərargah təhlükə də danışmaq, onun yanında daha böyük məsələlərdən məclisdə 3 aycı, 4 aycı məclis keçmir. 3 aycı. Şirvan rayonu təşkilatının sədri Əlifnan bəyə söz verirəm. Hörmətli başkan, hörmətli məclis, hörmətli şəhərlərin, hörmətli
Doğru. Şirvan şəhərinin savaşçıları adından hər birinizi salam edirəm. Bizim də bir neçə il, mən 2 ilimi Mədərə Səhvürüm ki, mədrisi 2 ilim artıq mart ayı geçsə tamam olunur. Qarşıda mənim növbəti bizdə sədrin ərəqli seçki gözləmdir. Sadəcə, bayaqları biz hamımız deyirik. Bəli, ictimai siyasi vəziyyət hamı deyir, cür kimi aydındır. Ən aşağısı bunu biz Facebook səhifələrindən də izləyirik və müşavirələrdə də işidirik. Bizdə də yerin problemi olduğu üçün, yəni hər hansı formada 40-50 nəfərli insanı bir yerdə toplamaqdan ötürür. Şirvan şəhəri iki hissədən, bir bina evləri və bir həyat evlərindən ibarətdir. Yəni, müsabəsələrin burada hər hansı bir formada imkanların satılması evlərdə keçirmişdir. Çalışacaq ki, biz mütləq istədik, havaların biraz düzəlmək dərəkdə həyatda istəyirəm seçimlərimizi keçirdə və geniş formada keçirdə. Yəni, bu, rayon təşkilatı üzündə bir gözəl bir seçim bundan sonra bilər. Həm də hakimiyyət də görsünüz ki, seçim necə keçirdilər. Ən aşağısı bir yerli rayon təşkilatının daxilində olan seçimini biz onlara göstərmək istəyirik. Eyni vaxtda. 2 il bundan öncə, yəni sədri keçirilsə biraz çətin olduğuna görə, yəni şura yerində olmadığına görə çətin keçirilsə də mən istəyirəm bütün struktur bir gün içərisində qurulsun mavində şura edilər, məsələn, hər hansı formada biz o işimizi qura bilir. Birinci məsələ bu. İkincisi, bizim bu neçə 2 il ərzində bizim də partiya üzvlər qəbul oldu. Vəziyyət nədən ibarətdir? Bu günləri partiya üzvlər qəbul edilmiş insanlar gəlirlər və gəlib qəbul olandan sonra biz avtomatik deyilir, şura iclasları görsədirsiniz və bununla mən tam şəkildə razıyam. Şura iclasları hər ay bizim rayon təşkilatına keçirilir. Yəni, bunu da Facebook səhvəsində yerləşdiririk və təşkilatda hansı tapşırıqlar verilir, bunu müəyyən formada orada saxdırır. Qəbul olunan üz şəkli qoyulur Facebook səhvəsində və qəbul olunur. Və sabahsı günü və bir neçə gündən sonra ürəklə partiya olmuş insan bir zəng gelirsən, keyfin alınıb soruşursan, görsən ki, həmin konuda deyil. Artıq onun evinə müdaxilə ediblər və gedirlər. Gedirlər və icra nümayəndələri səviyyəsində gedirlər. Artıq polis o işə qarışdırırlar, icra nümayəndələri özləri ilə başqa işləri yoxdur, düşüblər Müsavat Partiyasının strukturlarının üzərində. Gedirlər və tapşırırlar, nə bilim, səni məşğulluğa yazmış, o bax, götürməyədi işlər. Afrikasyon filan yerdə işdir, bax, çıxardar o işlər. Əslində, heç biri yoxdur, nə iş var, nə də ki, cəmiyyətdə bir işləyən var. Bu formada təzyiqlər edirlər. Referendumla əlaqədə bizim də üzərimizə çox hədələr bizdilər və yaxınlaşmaq istədilər, biz onları yaxına bıraxmadıq. Ümumiyyətlə, yerli hakimiyyətin nümayəndələrini biz görüşməyə biz tam şəkildə qırağda saxlayırıq. Ona görə tam şəkildə qırağda saxlayırıq ki, rəsmi görüşürsən, çağır görüşək. Bildirişlə görüşürsün, çağır görüşək. Polis bildiriş göndərir, gələk görüşək. Hansısa formada biz belə görüşə bilərik. Dəfələrlə zəng olunub, dəfələrlə zəngləri biz demişik, bildirişsiz bizə zəng eləməyir, bizi narahat eləməyir, atamızı, anamızı narahat eləməyir. Referendumda da bir mənim sinif yoldaşım vardı, uşaqlıqdan böyümüşdür. DTF Nazirlik səviyyəsində qaldırırlar onu. Şirvan şəhəri icra nümayəndələri tərəfindən ki, sən Əlişirvan məsələn, Şirvan şəhəri Müsavat Partiyasının sədridir, sənin atanın hüzurunda niyə görə 7 gün gəlib, niyə görə sənin hüzurunda iştirak edib, onu da işdən elədilər. Referendum mərhələsində bunu ilə üzləşdik. Yəni, təpkilər böyüdür. Müşavirə ilə əlaqədər də bəli çətin oldu. Səviyyəm də bizimdir, Sabramat da, Hacı Qabul da, mən həmçə demişəm ki, bu zonla bir yol. Orada alınmayan da ev yox bizdə, bizdə alınmayan da orada olsun. Hansısa formada təşkilatı qoruyam. Həmin günü də bizim də evə polis gəlir. Anam zəng edir, telefon danışıqları var, mənə qeyd olunur hamısı. Yəni, hansı formada dəriz edirlər. Ki, bəs harada dərişəm? Mən dedim, məşə deyim Səliyanlar. Səliyanı dedilər Şirvanlar. Axır ki, müşavirə başlıq üçün küçürlər olsun ki, tutdu. Hakimiyyəti biz həmçə istifadə etdik, qoymuşuq. Bundan sonra qoyacaq. 2016-cı ildə, mart ayı biz müraciət edirəmişik Şirvan şəhər icra hakimiyyətində qərargahlarına qədər. Çox sağ olsun, Nemət bəy o məşqulu hazırlamışdı. Amma məşqulu zavab verilməyən müddət var. O müddət ərzində əgər zavab verilmişə, dərhal onu bir məhkəməyə vermək hüququmuz var. Bu qanundur. Biz indi bundan sonra da biz istəyirik. Qərargah niyə görə istəyirik? Biz demirik bizə qərargah sabah verəcəklər və yaxud verməyəcəklər və yaxud da ki, deyəcəklər heç yoxdur. Biz araşdırmışıq, əvvəldən də bizim üçün ayrılan qərargah bir yeri olmayıb. Olmayıb. Biz istəyərdik ki, bundan sonra, ya indi biz Gülağabə ilə də söhbət elədik, kəsələn müşavirədə. Bizim
üzerimize düşeceksin, o vəzifə üzerimize düşsün. Yani mərkəzin üzerine düşeceksin, mərkəzin qərarı üzerine düşeceksin, ona düşsün. Verək və, bəli, verək məhkəmiyə. Sabah birisi gün 10 saat onlar bizi hansısa formada məhkəmi ilə həbs edirlər. Elə biz onlara verək məhkəmi. Bu uzunansın Fransiçka Avropa məhkəməsində ilk gün haqqımızı tələb edirik. Akşama kadar 1000 tane obyekt var orada. Şirvan şəhərində son müddət cəmiyyətin reaksiyasından yana danışacağım. Müsavat partiyasına ehtimalı inamları büyük. Amma ki, məsələ nədən ibarətdir? Həm fəal olursan, cəmiyyət yeni qurulur. Pasiv olursan, yeni qurulur. Cəmiyyətdən hansı formada danışırsan. Ən çox bu günlər həbslərin, bəlaların baş verməyin səbəbkarı cəmiyyətdir. Müxaliflərin tutulmağının səbəbkarı cəmiyyətdir. 2003-cü ildə meydanda olmuşuq, evdə olmuşuq, bir ay sonra çıxanməmişuq, qonum qonuşu satır. Bu izə gedirsən, bu cürlüyü daxil edirlər. Yəni, mən bu günləri məclisdə asıq şəkildə müraciət edəcəm. Hörmətlə başqanla müraciət edəcəm. Mənim bu yolda qorxacağım, geri çəkiləcəm yer yoxdur və mənim bütün sabahları heç kim bilmir ki, başına nə gələcək. Başıma gələcək hər bir işlə bu dövlətsin, müsavatsın, millətsin olacaq. Hətta mənim dəfinim də olsa, bu müsavat təşkilatı onu dəfin edəsin. Sizin üzərinizdə olsun, mən sizdən başqa etibar eləyəcəyiniz bir yer yoxdur. Mən çox vaxtınızı alıyorum Şaba xanım. Sadəcə fikrim nədən ibarətdir? Mən qərar etmək məsələsini bizdə qursundur. Çünki bizdə də uşaqlar hamısı deyirlər ətrafı. Deyirlər ki, biz eləyək. Ən aşağısı olmadı, müradiyyət formamızı qurar. Və məclisə mən bir daha təşəkkürümü bildirirəm. Yəni, hər zaman hansı tapşırıqlar olacaq mərkəzdən biz onu canla başına yerə yetiririk. Təşəkkür edirik. Çox sağ olun. Təşəkkür mən söz verəcəm, amma Namiq bəyin fikri ilə bağlı bir şey demək istəyirəm ki, biz müsabatçı olaraq ayaqda olmalıyıq. Bütün proseslərə hazır olmalıyıq. Yəni, öncədən proqnoz verib, sabah biz filan şeyi edəcəyik. İndidən onu, təbiidir ki, müsabatın özünün bir proqramı var, müsabatın özünün getdiyi bir yolu var, xətti var. Yəni, o xətdə sadiq olaraq mübarizəmizin önündə olmalıyıq. Əsas budur, siyasi məsələlərlə bağlı da Aylin bəy öz çıxışında toxundu, bir əzə yəqin ki, bütün çıxışında da bəzi sözləri deyəcək. Biz hamımız siyasi təşkilatı. Mən də onu deyirəm, də hamımız siyasətlə məşğuluqdayıq. Burada da siyasətdən danışırıq. Siyasətdən danışırıq, dostum, danışdığımız yalnız siyasətdən danışırıq. Mən 92-ci ildən məclis üzvüyəmi, mən o vaxtlar nədər danışıldığını yazımlardır, görürəm ki, həmin də öyrəm. Çox təəssüf, onda gələk siz özünüz elə danışırsınız da. Göstərək yüz necə danışmaq lazım. Mən təşkilərimi verdim, mən 3 maddə barədə özümüz partiyalardan əlaqə yaratmaq. Aydındır, Aydın, Elisən danışmayın. Mən bilməyəm, çox üzr istəyirəm. Sözünüz varsa söz olun, bir şey edin. Təkliflərinizi verdiniz, mən indi burada Sevinç xanım bir fikir səsləndirdim. Mən o fikir dəstəkləyirəm. Siz rayon təşkilatının sədrisiniz. Yəni təbliğatı da siz aparmalısınız rayonda. Bayaq hərdən müsavat rəhbərliyinə, bəzi sizin rayon təşkilatlarından Valeh bəy, xahiş edirəm, qulasın. Müsavat rəhbərliyinə iradlar gəlir ki, kiminsə doğum günü olub müsavat rəhbərliyi onu təbrik eləməyib, yaxsa kiminsə yaz mərasimini düşüb müsavat rəhbərliyi sizin vasitənizlə bilməlidir. Yubileyləri siz bizə deməlisiniz, sizin mavirləriniz olmalıdır. Humanitar məsələlər üzrə onlar qeyd eləməlidirlər. Müsavatçıların doğum günü nə vaxtı, yubileyi nə vaxtı, yaxud təbliğat işlərini siz aparmalısınız rayonlardan. Cənub bölgəsindən Gülağa bəy demişdilər ki, təhsillə bağlı bizim problemlərimiz var, bəzi məsləhətlər almaq istəyirik, bəzi fikirləri müzakirə eləmək istəyirik. Buyurun, rayon sədrləri, tədbir keçirdim, təhsillə bağlı, iqtisadiyyatla bağlı, nə ilə bağlı istəyirsiniz, keçirdim tədbirinizi, komissiyanın sədrləri də mütəxəssislərlə gəlsinlər, orada iştirak eləsinlər, fikirlərini bildirsinlər, suallarınıza cavab versinlər. Siz elə deyirsiniz ki, siz bizə deyin ki, bir su için sonra dalacağım çörək yiyin, biz də onda onu eləyək. Üzr istəyirəm, Neymət bəy söz istəyir. Buyurun, Neymət bəy. Hörmətli xanımlar və bəylər, hörmətli başqan Arman xanımlar və bəylər, ölkədə vəziyyət necə olduğunu və ölkədə ictimai siyasi proses hamıya məlumdur, baxdı geniş danışmasına. Amma məlum olan odur ki,
Son illərdə ölkədə ikinci dəfə sanki bir inqilabı şahid idi. Şəhərdə birinci şahid 2011-ci ildə müəyyən qədər siyasi amillərlə bağlı isə, indi daha çox iqtisadi amillərlə bağlıdır. Və iqtisadi amillərlə bağlı olan həmin inqilabı şahid sona çata bilir, daha yetişə bilər. Nədir o inqilabı şahid? Deyək ki, ilk növbədə yuxarıların əvvəlki qaydından idarə edə bilməməsi, məsələn, Konstitusiyadan dəyişikliklərdir, Mehriban Əliyevin birinci listəliyinin qoyulmasıdır, yerlərdə, məhz yerlərdə həbslərin keçirilməsi bunun bir nümunəsidir. Bu təyinatla bağlı mən bir şey demək istəyirəm. Mən şəxsən bu təyinatla bağlı xüsusi bir narahatlığım yoxdur. O baxımdan ki, bu sadəcə növbəti bir qanunsuz hərəkət edilib, məhkəmədə kimsə qanunsuz hərəkət tutulursa, bu da onun bir tərkib hissəsidir. Və onun həmin təyinatın olub-olmamasına asılı olmayaraq, 2003-cü ildən ölkə daha çox qanunları ilə dəyişikliklərlə avtoritar rejimə gedir və bu getdikcə güclənməyə. O təyinat olsaydı və olmasaydı. Və istənilən Azərbaycan tip ölkələrdə, o yerlərdəki hakimiyyətin dəyişkənliyi birbaşa seçkiyə getmir, yəni kütlənin təsiri altından hansısa bir seçim mühidi formalar ki, gedir. Orada heç də hakimiyyət dəyişməsinin səbəbi olmur ki, o ölkədə vice-prezidentlər olmayır. Yaxud deyə Misirdə olsun, Yəməndə olsun, Tunisdə olsun, Libyada olsun, ona görə devrilmək çıxan tərəfindən orada vice-prezident yox idi. Yəni, bunların rəhbərlərinin ağı o qədər olmadı ki, öz xanımların bildiyi vice-prezident təyin etsəkdir, hakimiyyət möhkəmlənəcəkdir, avtoritizm möhkəmlənəcəkdir və getməyəcək. Və bundan xüsusilə narazı lazım görür. İkinci hesab edəm ki, ölkədə ən böyük adamların bir aşağıların əvvəlki qaydını idarə edilməməsi. Sadə arqument ki, əgər 2017-ci ilin dövlət büdcəsi 2013-ə nisbətən dollar məzənnəsinin 3 dəfə azdırsa, demək, insanların şəhər-şəhəri 3 dəfə azalır. İşsizlik artıb, bu da artıb, demək, xalq arasında təbii ki, narazılıq var. Sadəcə üzərimizə düşən məsələdən biri o narazılığı birləşdirməkdir. Üçüncüsü deyək ki, kütlə arasında böyük narazılıq olmalı. Yəni, mən bunu deməkdə məqsədim o ki, bəli, bir şərait yetişir. Lakin şərait öz-özünə bu gəlib inqilabla, deyək ki, sonla nəticələnməyəcək. Bunu etməkdir. Ən başlısı müxalifət olaraq bizim üzərimizə güc düşür, bizə nəyəsə etməyək ki, bu şahidim gətirib ona çıxardım. Mən hesab edirəm ki, bütün qalibiyyətlərdə iki əsas ünsür olur. Bir, həddindən artıq istək olmalı, güclü istək. Bir, həddindən artıq əmək. Bu iki amil insanın istəkdirə gətirib çıxardan yollardan biridir. Özüm qarşı deyirəm, bəzi adama elə gəlir ki, bizim özümüzün belə güclü bir hakimiyyət istəyi yoxdur. Sanki bu 93-dən belə dövr o qədər bizi vərdiş eləmişik, sanki bir müxalifətdə olmaq vərdişə keçmişik. Nəyə ki, güclü bir istəyi yox ki, hakimiyyət istəyir. Kimsi bir güclü əməkdir, səmimi deyək ki, heç kəs burada öz potensiala qədər işləmir. Gəl səmimi deyək ki, biz istəyirik sizə baş versin, biz onu yaxınlaşdırmaq ilə o vaxtdır. Onun üçün gəlir bir söz verər, 2-3-ə həqiqə mənə güclü işləyər. İşləyəndə görə nə olacaq? Nə işləmək yerlər? İlk növbədə şura iclaslara keçirilməlidir. O deməkdir, nizamnamədə hər ayda bir dəfə yazılır, bir dəfə keçirilməlidir. Hər həftə keçir, şuranı formalaşdırır, özəyə formalaşdırır, özəylər var mı, yox mu, bizim aktiv üzvlər kimlərdir, pasivlər kimlərdir, bu siyanını çıxar, o pasivlər arasında real pasiv hansıdır, qeyri-real pasiv hansıdır, onları müəyyənə. Hansıda bizi tərk edib, büyük bir siyahı hazırlar ki, vaxtda tərk edir. Əgər uşaq müsavatı üzvüsünə sönmüyüb gedibsə, müsavatı danışmırsa, deməli, o nə baxsa öz tərəmdə çəkə bilər. Bizdə sadəcə siyahı olmalıdır, həmin bir vəziyyət yetişən anda biz nəyəsə ortaya qoyub, deyək ki, kütləyə rəhbər edib qalağa çıxmaq lazımdır. Məsələlərdən biri, təbii ki, maliyyə məsələsidir. Mən çox dəfələrlə ki, mən çox gülünc gəldi. Necə olur ki, bir matabı verilmə olmadı, iki matabı verilmə olmadı. Gəldə mitingə gəl, deyək, işləyən işdən çıxarılır. Deyəsən, maliyyə verilir işsizəm. Ola bir insan yaşayırsa, demək, bir matı var da yaşamaq. Bir gün sigaret çəkməsin, bir matı versin. Bir gün çörək verilməsin, bir matı versin. Mən o nadirən hadisələrlə bağlı demək istəyirəm, o nəyədir, o nə maliyyə bağlı. Onların fırlan zəhərinə əsas o edir ki, onlar ayda, o iddiam vaxtında da var, onların özündən tarihə söhbət edənlər. Hər də 10 milyon, 1 milyon hesabı ilə 10 milyon Azərbaycan özə pul yığa verirlər. Və biz deyirik ki, ölümə getmək hazır, amma 1 milyon getmək hazırdır. Necə getirək türməyə, necə vuruşur onda. Və bu maliyyə məsələsi, əgər o Seyir Xanlı nizamlana tələbdir, bəli, nizamlana tələbdir, amma nizamlana tələbindən bir tutacaq, nəfəslikdir, nəfəsdir. Partiyanın maliyyə imkanının artıq zəifdir və bu əlbə olmalı. Deyə bir məsələ mən demək istəyirəm, bir təşrif ki, mən bu, yəni Mustafa bəylə söhbətdə deyirik, hər bir, deyək ki, hərəkətdə müəyyən bir şüarlar olur və bu şüarlar aparıcı olur ki, insanlar ona köklənirlər, insanlar beyninə yetişdirilir və müəyyən dövrədə bizə hər dəfə bir şüarlar olur, azad seçkir.
və Mustafa Bayram o mən təşkil etdim, onu formalaşdı. Bir də səbəb ki, ümumiyyətlə bizim bir şüarımız olmalı. Məsələn, uzun müddətdir ki, Avropada bir şüar olur, rədd olsun monarxiya. Məsələn, İranda uzun illər, bəlkə 50-60 il rədd olur, şah getməlidir, bir şüar olur. İnsanla beynə tıqlanıb. O Mustafa Bayram çox gözəl bir söz dedi, o şüarla bağlı. Dedi, bu hakimiyyət bizi informasiya müharibəsində nəyindən oldu? Üç cümlə bilirlər. Gəlmişdir, gördü, jımıq yerdi, küçəyə çıxmaq olmur. Bu sözü o qədər deyirlər. Artıq 93-dən sonra anamdan da söhbət edənlər, bir gəlmişdir, gördü deyər. Beyindən artıq ona sanki formalaşıb. Məsələn, biz Mustafa Bəyəndə fikirləşdik, məsələn, bir şüar qoymalar ki, Əliyevlər getməli, xalq gəlməli. Ya bu şüarı axıra qədim, o vaxta qədər ki, bu 5 ilə, 10 ilə, 50 ilə, nə vaxta qədər gələcəksə, sanki insanlar beyni otursun ki, bu getməlidir. Düz getməlidir, sərt getməlidir, amma bu getməlidir. Sanki belə bir şüar formalaşdırmaq. Və mən yenə deyirəm, əgər istəyirsə nəyəsə nail olmaq, vəziyyət indi şərait yetişir. İqtisadi böhran yetişir, pis də olsa, mən onu istəmirəm, amma iqtisadi vəziyyət pisləşməyə doğru gedir. Və axıra qədər belə getməyəcək, bir gün iqtisadiyyətin yenə qalxan vaxtı olacaq. Qalxan vaxtı olanda yenə təbii ki, cəmaatdan narazılıq azalacaq. İnsanlar küçəyə çıxardan yalnız yalnız pesimist deyir o. Negativ enerjidir. Bu enerjidən çıxır. Ona görə dedim, mənə yenə təşkil edir. İşləmək, işləmək, işləmək. Gəlin üçün, 4 yaşdan görə nəyin ayrılır. Diqqətsə görə sağ olun. Çıxışda elə, amma bir-birikə sözüm var, onu da elə istəyirəm, əgər istəyirəm. Demək, birinci, bizim təbəqat imkanlarımız çox aşağı. Nəyə görə? Bəyəqlarda qəcət var idi. Qəcəti də xeyl adam oxuyurdu. Və biz bütün bu respublikanın dərdini, fərdi, ayrı-ayrı rayonlar tartılanma qəcətə verildi, qəcəti oxuyanların sayı çox idi. Bugün təbiidir ki, Basta İnfo'dur, yəni bizim bu müsabata xidmət edən o saytlar kimi var, bunlar çox şükür. Amma, demək ki, o Facebook'a girən, internetlə məşğul olan müsabatçıların özünün sayar. Özünün sayar. Bilirsiniz nədən? Bax, o bəyək qəzet oxuyanların sayı nisbətən çoxdur. Amma indi çox təəssüf ki, məsələn, mən saytlara girirəm, baxıram, orada indi başqan yaxşı çıxış edir, sabəli çıxışlar verir, orada Rüfət bəyin yazıları gedir, sizin hər birinizdə yaxşı yazılar gedir, bax, məsələn, Osman bəyin falan. Amma əksəriyyət bu məşğul olanlar da çox təəssüf ki, ancaq filan kəsin dayısı öldü xəbərin verir, filan kəsin əmzolun məğrib qırıldı məsələsini verir, bir də filan gəlsin, ad günüdür məsələsini deyirik. Yaxşı olar ki, təbii ki, bax, bu saytlarda gedən məlumatlarda rayon təşkilatlarından olan, onunla internetlə məşğul olan adamlar az da olsa rayondakı vəziyyəti, o demək, o ağırlığın, o müəyyən detalların, planın versin və yoldaşlar paylaşsın. Məsələn, mən o nə qədər ki, saytlarda yaxşı yazılar gedir, bax, xanımın yazısıdır, Rüfət bəyin yazısıdır, başqanımızındır, sizindir, İsa bəyindir. Bunları mən imkan daxilində hamısını paylaşmışım. Hamısı da yazılı şəkildə olursa, yəni o burada olanda köçürtmək olmur. Mən deyir, səsli olanda video olur. Amma yazılı şəkildə olanı mən çıxardıram sürəti. Və müsabatçılar arasında, fəal müsabatçılar arasında paylaşıram və hər birinə deyirəm, hər əngiz bundan imkan daxilində bir 10 dənəsini artırın, cəmaata verin, qovuma qovuşuya filan. Bizim təbliğat yolumuz ancaq buna qalır. Ayrı, biz ayrı sözümüzü deməyə, məsələn, gedirsən, çayçıda başıyı üstü kəsdirirlər, düzdür, deyirik, amma orada çayçının gedirlər, sabahları çayçıya oturur. Ona görə də bax, bu imkanlardan istifadə eləmək var. Çox sağ olun Cahil Bəy, təşəkkür edirəm. Amma Sovet sisteminin bir üstünlüyü var idi, çox güclü təbliğatı var idi. Əgər o dövrdə yaşayanlar bilərlər ki,
bir hər təşkilatda bir politruk var idi. Siyasi cəhətdə cəmiyyəti təlimatlandırırdı, cəmiyyətə tapşırıqlar verirdi. Bax, sizin təklifinizi də bayaq Sevinç xanım da verdiyi təkliflə bizim BASTA informasiya mənbəyimiz var, BASTA kimi. Yəni, hər rayon təşkilatı özünə bir nəfər ayırsın ki, bu adam BASTA-da materialları toplasın və başına yığsın ən azı müsavatçıları informasiyalaşdırsın, məlumatlandırsın. Və müsavatçılar da indi yerdə qalan hər öz ətrafında. O bizdə var. Yəni, bunları eləmək lazımdır, bunları sizlər eləməlisiniz. Yəqin ki, inşallah ki, bundan sonra da bir nəticə çıxardıb eləyəcəksiniz. Mən sözü Qarabağ Komissiyasının sədri Şakir bəyə vermək istəyirəm. Hamı sağ ol, elə hürmətli başqan öz çıxışında Qarabağ məsələsində toxundu. Amma bugünkü Qarabağdakı vəziyyət torpaqlarımızın işğal altında olması mən çox ciddi məsələlərdən biridir. Komissiyalar biz daim bu məsələni izləyirik ki, addım-addım izləyirik, şəxsən burada yerləşəndə də burada Mahruzlu ilə əlaqə saxladım. Burada da bir-iki gündür ağır vəziyyətlər oldu. Son vaxtlar bildiniz ki, şəhidlər vermiş, Allah şəhidlərimizə rəhmət eləsin, Allah yaralanmağa şəfa versin. Son vaxtlar çox gərgin Qarabağ bölgəsində vəziyyət gərginləşib. Hatta bu şəhidlər olmamışdan öncə keçmiş döyüşçü kimi, keçmiş hərbçi kimi deyə bilərəm ki, dedilər ki, sərhəddə 129 dəfə müharibə bölgəsində atəşkəs pozulubdu, 50 dəfə, 60 dəfə pozulubdu. Demək, orada olan iri çaplı silahlardan istifadə olunursa, demək, orada çox gərgin döyüşlər gedib. Ona görə ki, son döyüşlərdə özünü göstərdi ki, bəli, bu bölgələrdə gedən döyüşlər iri çaplı silahlardan olubdu. Demək olar ki, yəni xırda çaplı silahlar da bir o qədər qorunur yoxdur, amma iri çaplı silahlarda qıraqdan istifadə edirlər, topdan istifadə edirlər, çox güclü premiyotlardan istifadə edirlər. Burada da müharibənin özünün, bilirsiniz ki, planlarda ölüm ki var. Amma bununla da əlaqədən hətta bildiyimiz kimi son bu hadisələrə Birləşmiş Millətlər Təşkilatının sədri birbaşa o atəşkəsin dayandırılması, ondan sonra Avropa ATƏT-in özünün nümayəndələrinin bu işə qarışması, Türkiyənin baş naziri Binəli İldırımın, Cümhurbaşqanı Tayyip Erdoğan'ın da bu işin nə qədər ciddi olması, Rusiyadan belə bu məsələyə qarışması doğrudan məsələnin çox ciddiliyindən xəbər verir. Və bilirəm ki, Müsavat Partiyasının sıralarında keçmiş döyücülər çoxdur, hərbicilər çoxdur. Yəni, təkcə elə biz mən öz bölgəmizdən götürürəm. Elə 4 nəfər bu günləri burada iştirak edir. Osman bəy keçmiş döyücü, Rahat bəy keçmiş döyücü, bizim Nazim bəy orada keçmiş döyücü. Yəni, bu yaxınlarda biz bu keçmiş döyücülərin bir neçəsi ilə Laçın komandiri ilə, Cəbrayıl'da döyüşənlərlə oturduq, söhbət elədik. Yenə də deyirəm ki, biz bu rejimə qarşı, indiki bu rejimə qarşı müxalifətdik. Demokrat bir partiya olaraq, onların apardığı xarici siyasətə, daxil siyasətə qarşı. Amma torpaqlarımıza qarşı biz heç vaxt müxalifə müxalifət deyirik. Ona görə ki, partiyanın başqanı da dəfələrlə çıxışında deyir ki, bəli, biz Müsavat Partiyası olaraq bütün döyüşlərdə də hazırıq, getməyə də hazırıq. Yəni, bütün siyasi fəaliyyətimizi əgər torpaqlarımızın azad olunmağı haqqında ciddi addımlar atırsa, biz orada daimi hər dəqiqə, hər saniyə hazırıq. Hətta birdən biz bu yaxınlarda görüşəndə bir söhbət oldu. Mən dedim ki,
yenə deyirəm, mənim gözümü bağlayın burada. Bir maşına oturdum, coğrafi mövqeyə gedəm. Mən heç halanı görmüyüm. Amma düz istiqamətlə deyim, buradan sür maşını, buradan sür, sağdan, soldan belə düz nədir, bizim o cəbhə bölgələrinə istəyir, Füzulun özündən keçib cənub tərəfdən Martun Palun istiqamətinə, şimal tərəfdə Martun istiqamətinə, oradan bu yaxınlarda il dönümü qeyd oldu. Martunusdan Qaradağdan keçib Molla Nəsirəddin yolu deyirlər, düz Şuşanın ayağına kimi biz bir yerlərin hamısında döyüşmüşük, hamısında da belədik. Və ona görə də istəyərdim ki, cəbhə bölgəsindən olan bizim Müsavat Partiyasının üzvləri bu işə çox yaxınlar yansınlar. Yəni, biz ictimai içərisindəyik, daimi həmişə bunu deyirik də, çəkinmədən də deyirik ki, bəli, bizim qarşımızda duran əsas məsələlərdən biri də torpaqlarımızın işğaldan azad olunmağıdır və ona da biz bugün hazırıq. Biz həmişə Qarabağ Konstitusiyası kimi Mərtin Sədri, Mərtin Şaba xanıma hesabat veririk, yəqin ki, bu yaxınlarda da və çox vaxtınızı almıram. Elə məsələlər var ki, onu mən bir daha bilim, işimiz ilə, məsələn ki, biz də artıq hazırlamışıq onu sənə kimi ölkəmizdə olan qaçqınların vəziyyəti haqqında qaçqın və məcburi köçkünlər anlayışı haqqında bunu hazırlamışıq, qaçqınların hüquqi vəziyyəti haqqında bunu hazırlamışıq, sonra qaçqınların və məcburi köçkünlərin işlə təmin olunmasının və olunub-olunmamasının üzə çıxardığı bildiyiniz kimi işsizdir, sonra qaçqın və məcburi köçkünlərin mənzillə təminatı haqqında bizə maraqlanırlar. Qaçqın və məcburi köçkünlərin haqqında statistik məlumatların hamısı bizdə var. Ona görə ki, Nazim bəy burada yerləşib, yəni o da məlumat verə bilər. Məcburi köçkünlərin hətta milli tərkibi haqqında biz sənədləri hazırlamışıq biz. Əmək qabiliyyətlərində məcburi köçkünlər, yəni bu köçkünlərin yaşamaq üçün vəsait mənbəyi, təhsil səviyyəsi, məcburi köçkünlərin cins və yaş tərkibləri haqqında bunların hamısını biz hazırlamışıq. Yəni ki, bu yaxınlarda Müşabı xarıma biz bunları təqdim edəcəyik. Yenə də deyirəm, biz əgər çəkinmirik, müharibədə iştirak edən bir partiyanın üzvü kimi deyə bilərəm ki, biraz təvəzzükarlıqdan uzaq olsun. Yəni, bunları praktikadan keçirən bir adam kimi deyirəm, döyüksürək kimi deyirəm ki, BT-ni sürməyi bacarıram, BMP sürməyi bacarıram, ağır çatlı silahlardan istifadə eləmişəm, PKP remotlardan, bütün hamısından, bunların hamısında praktik 4 il, 5 il iştirak edən adamlar olmuşum. Bu cümləri də indiki gedən əsgərlərimizlə bir yerdə baxmayaraq yaşımız biraz indi özünü göstərsə də, amma cümləxı yenə də hazır torpaqlarımızın işğal alınması. Bu yolda bizə Allah daha da cümləxlıq versin, Allah bizə də daha da qüvvət versin, yenə də təkrar edirəm ki, biz bu iqtidara müxalifət, kimi demokratik bir partiya, amma torpaqlarımızı başqanın sözdür, nəyin bahasına olsun, işqal azad elmə olunmağa həmişə hazırdır. Sağ olun. Qarabağ komissiyası çox fəal iştirak edir, yəni ən azı öhdəsinə düşən olar ki, hər bir şeydə o məsuliyyəti hiss edir və ona görə də təşəkkür edirəm sizə. Cəngin bəyin sualı var. Kitab məsələsi nə oldu? O, biz siz burada bu məsələyə toxunuldu partiyanın demək maddi durumu haqqında. Biz bu kitabın müəllifi də bu günləri Nazim Tatlıoğlu buradadır. Şabı xanım əlaqə saxlayır. Hələ ki, deyək ki, böyük bir vəsait tapa bilmir. Baxmayaraq ki, indi elə mənə birdən də deyirlər ki, Əbaddin ailəndə iş olur, ya Osman bəyə ki, amma kimə də müraciət deyilir, amma bir böyük də vəsait lazımdır, amma çox çalışır ki, heç olmasa o kitabdan bir 200 ədəz, 300 amma kitab çox ciddi kitabdır. Yəni ki, inşallah hatıram olar. Təşəkkürüm, çox sağ olun, inşallah onu da həmin edəyəm. Təşəkkürüm, çox sağ olun.
işçilere sonra böyle teklifleri akırda verebilir, olur mu? Olur. Buyurun, Analitik Merkezi'nin sədri Mustafa Bey'e söz verirəm. Hürmetli sədir, hürmetli xanımlar və bəylər. Təbliğatla bağlı işler hakkında bazı çıkışlar oldu, onunla bağlı fikirlerimi bildirmek istedim. İstənilən siyasi fəaliyyətin əsas qayası təbliğatdır. Her şey təbliğat tədbiridir. O cümlədən partiyanın o daxili strukturlarının güclənməsi də, partiyanın cəmiyyətdə rolunun artması da, partiyanın hakimiyyətə doğru irəliləyişi də ilk növbədə təbliğatdan asılıdır. Təbliğat sahəsində fəal olmasa, bizim gördüyümüz işlərin də bir o qədər nəticəsi olub. Təbii ki, bunlar bir-birini tamamlamalıdır. Son dövrdə Müsavat Partiyasının fəallığı göz önündədir. İndi təbliğat imkanları da Cahangir Məlum dediyi kimi azalmayıb, əksinə artıb. Mən sizə bir statistikanı demək istəyirəm. Hələ Azadlıq qazeti bağlanmamışdır. Daha doğrusu, özləri bağlanmışdır Azadlıq qazetini. Çünki Azadlıq qazetini bıraxmağı mənası qalmamışdır artıq. İndi ümumiyyətlə, təbliğatda qazetlər rol oynamır. Turan İnformasiya Agentliyi bu ilə bağlı statistika ortaya qoyur. Bütün qasid, mətbuat yayını və digər qazet satışı ilə məşğul olan orqanlardan, o cümlədən alınır. Bir gün ərzində satılan qazetlərin ölkə özü, iqtidarlı müxalifətdə, hətta Azadlıq qazetinin nəşr olunan dövründə maksimal tirajı 2000. 2000. Amma, məsələn, Basta saytında salam aleyküm yazsa, onu 2000 adam oxuyur. Ölkə özünə bütün mətbuatının, bütün çap mətbuatının sayından daha çox. Bizdə elə günlər olur ki, bir gündə, məsələn, 35 min rekordumuz olur ki, bir gündə 35 min IP-dən giriş olur. Hələ 35 min IP o deməkdir ki, 35 min evdən və yaxud müəssisədən girilir. Bir evdən 3 nəfər, 5 nəfər girdiyi də olur. Yəni, belə də olur. Məsələn, müsavat qərargahında 2 IP var, amma azı bir 15-20 nəfər hər gün təşkilat qərargahda o IP-dən istifadə edilərək sayta daxil olur. Təbliğat imkanları çox genişdir. Mehman Hüseynovun da qazeti var, heç saytı da yoxdur, Facebookda səhifəsi də yoxdur. Yəni, Facebookda öz profilində ölkənin gündəmini dəyişən yazılar qoyur. Yəni, mən təbliğatda imkanlarımızın genişləndiyini göstərmək üçün bu misal çəkirəm. Hər bir müsahibatçı fərz edin ki, o Facebook səhifəsi vasitəsilə onu televiziya kimi də istifadə edə bilər, onu qazet kimi də istifadə edə bilər. Hər bir müsahibatçının bir televiziyası var. Hər bir müsahibatçının bir qazeti var. Və bu imkanlardan istifadə eləmək lazımdır sadəcə. İlk növbədə təbliğat işinə diqqəti artırmalıyıq. Bu Cahangir müəllim bu təklifi verdi. Məsələn, müsahibat başqanı status yazır. Müsahibatın prezidentliyə namizədli İsaqanlar status yazır. Bəzən elə status olur ki, baxırıq ki, 200 nəfər, 300 nəfər adam onu bəyənir. Bəyənmək söhbət o deyil ki, İsaqanlara rəğbətini bildirdim və yaxud bildirmədim. Bəyənmək odur ki, sənin dostluğunda olan adamlar onu görə bilir. Yadıza gəlir, vaxtilə kampaniya aparırlar ki, biz vəziyyətimiz pisdir, bir qazet yox, iki qazet alın, 40 qəpik. Ödüyün ki, biz vəziyyətdən çıxa bilir. İndi heç 20 qəpik də tələb olunmur. Sadəcə nə tələb olunur? Məsələn, Müsavat Partiyası səhifəsi var. Aydındır ki, hər kəsin hər gün daim Facebookda olmaq, onu izləmək imkanı olmur. Amma iki gündən bir hətta girəndən sonra Müsavat Partiyası səhifəsini açaraq, orada olan bütün statusları like eləmək 2 dəqiqə vaxt apar. O qədər sadə bir məsələdir, yəni. Əgər o səhifəyə qoyulubdursa, o deməkdir ki, ona baxılıb, onun müsavat rəhbərliyində rəyi bildirilir, heç onu oxumağa ehtiyac qalmır. Yəni, sadəcə o səhifəyə qoyulubdursa, o müəyyən prosedurlara əməl olunur. Onları üstdən aşağı like eləyib getmək 2 dəqiqə vaxt apar. Siz 3 gün ərzində olmamışsınız, amma 3 gün ərzində orada olanı bunun vasitəsilə siz bütün dostlarınızı Müsavat Partiyası səhifəsində yazılan yazıların oxumasını təmin eləmiş olursunuz. Eyni qaydada da Instagramların, Arif Acılının, Basta səhifəsinin, Basta saytının yazıları. Yəni, eyni qaydada bir-birimizin yazılarını. Təbliğat sahəsində Nuşəbə xanım dedi, Sovet hökumətində düzdür, təbliğata çox böyük enerji ayrılıblar, amma təbliğat həm də istedadlı olmalıdır, həm də qabiliyyətli olmalıdır. Hər halda Sovet təbliğatı, Şərbin təbliğatını uzunmuş. Adi bir misal çəkim ki,
Yugoslaviyaya səfər edən adam özünü xoşbəxt və başqalarından fərqli bir adam sayır. Halbuki ki, Yugoslaviya nədir ki? Yəni, o Sovet vətəndaşı Yugoslaviyaya sadəcə gedib gəlməyinə görə xoşbəxt olur. Yəni, biz qəlbin təbliğatına uydurmuşdur. Eyni zamanda da hətta əsgərlikdə olan adamlar, QDR-də sürücü edən adam daha nüfuzlu bir adam sayılırdı ki, bu Almanya'da hərbi xidmətdən keçir. Yəni bu, Sovet təbliğatının və təbliğatına uduzmasının göstəricisidir. Çünki, yəni, politikluqlar çox olmaqla təbliğat düzəlir. Eyni zamanda istedadlı təbliğat aparılmalı, güclü təbliğat aparılmalı, ağır təbliğat aparılmalı. Təbliğat bayağı olmamalıdır. Ona görə, yəni, bu nümunələrdən mən mehmanı təsadüfən çəkmədim. Mən mehmanın nümunəsi hər birimiz üçün örnək ola bilər. Bu adam heç nədən ölkədə ictimai rəyə təsir göstərən bir amilə çevrildi və çevrilməkdə davam edir. Deməli, təbliğatın hədəfi də olmalıdır, müəyyən olmalıdır. Bu Nemət bəy çıxışında onu danışdı. Biz o qarada xeyli müzakirələr aparmışıq. Nemət bəy dedi ki, Əliyevlər getməli, xalq gəlməli. Əslində, bizim müzakirəmizin yekununda biz belə qənaətə gəlmişdik ki, gəlməli, getməli yox. Getsin, Əliyevlər getsin, xalq gəlsin. Bu şuarın özündə bizim ümumi təbliğatımızın bir çox tezisləri birləşir. Birincisi, biz həmişə deyirik ki, biz hakimiyyət üçün dava aparırıq, biz Azərbaycan davası aparırıq. Və Əliyevlər getsin, xalq gəlsin, bizim bu təbliğatımızın bir qayəsini orada ifadə edəkdirir. Bu, Azərbaycan Konstitusiyasının birinci maddəsidir. Azərbaycanda hakimiyyət xalqa məxsusdur. Və mən çıxışım çox uzanmasın deyə qısa şəkildə bunu deyəcəm. Nəmək də burada xatırlatdı ki, hakimiyyətin həmişə bizə qarşı dediyi məsələlər burada təbliğat aparılırdı. Bir söz də var, Nəmək də onu demədi ki, bunlar doyubdur, yerinə gələn az gələcək, daha çox gələcək. Onun da əslində cavabı, həmin o bizim şuarımızda var. Biz təbliğatı gücləndirməliyikən o sahədə müqayisə eləməliyikdir. Əliyevlərdən əvvəl də Azərbaycanda rəhbərlər olur. Onların içində hətta bizim siyasi xəttini bəyənmədiyimiz Mütəllibov kimi siyasətçi olur. Amma heç biri bunlar qədər talançı olmayıblar. Nə Mütəllibov talançı olmayıb, nə Elçibəy olmayıb, nə Vəzirov olmayıb, nə Bağırov olmayıb, heç biri olmayıb. Yəni, insanlara biz bu təbliğatı gücləndirməliyik ki, qəti düşünməyin ki, bundan yerinə gələn bundan hiss olmayacaq. Axı, bundan əvvəl gələnlərin heç biri bunlar qədər acgöz olmayıb. Yəni, bu təbliğatın bu qayəsinə də fikir verməliyik. Bir şuarın olması çox önəmlidir. Biz həmişə çalışırıq təzə şuarlar, təzə ideyalar. Bu, yaxşıdır, novatorluq. Amma velosiped var ikən təzə velosiped icad eləməyə də artıq bir işdir. Olan nümunələrdən istifadə eləmək daha yaxşıdır. Bizim indiyə qədər çox şuarlarımız dəyişir. Azadlıq, demokratiya, iş, çörək, Qarabağ, talana son. Azad seçki. Azad seçki də bu həmişəki şuarlarımızdır. Seçkidən seçkiyə də əksinə biz çalışmışıq ki, bunu dəyişək. Amma bu, başqa ölkələrin təcrübəsini öyrənərək biz onu qənaətə gəlmişik Nəymət bəylə ki, dəyişmək sərf eləmir, bir şuarı saxlamaq sərf eləmir. Bir şuar olmalı. Və biz təklif edirik ki, o şuar olsun, Əliyevlər getsin, xalq gəlsin. Və bu şuarı birinci müsavat qabul edə bilər, sonra hamı qabul edə bilər. Nəhayətdə biz öz istəyimizdən ayrı ola bilərik. Əliyevlər getsin, xalq gəlsin. Sağ olun. Haqlısınız, bir şuar olsun, həmişə olsun. Çünki ədəbiyyatda fikir axını deyilən belə bir axın var, ədəbi yön var. Orada belə bir eksperiment ediblər, yəni onlar deyiblər ki, müəyyən bir fikri dönə-dönə, dəfə-dəfə cəmiyyətə yeridəndə o ilişir qalır cəmiyyətin beynində. Hətta onlar belə bir eksperiment ediblər, bir stakanı götürüblər, milçəyi salıblar stakanın içinə və milçəy başlayıb həmin o stakanın ətrafında, dairəsində fırlanmağa. Sonra o stakanı götürəndən sonra milçək yalnız o dairədə fırlanıb, oradan oyuna getməyib. Ona görə tamamilə haqlısınız ki, əgər bir şuar olsa, bütün beyinlər, bütün fikirlər məhz o şuarın ətrafında fırlanacaq. Təklifi, sonda təkliflərinizi verərsiniz. Mən istəyirəm ki, əgər israrlı olanlar yoxdursa, Osman bəyə söz verim, divan özü və bunun sonra çıxışları bitirək təkliflərə gəlsin. Tam salamlayıram. Uzun çıxış eləməyəcəm, çünki müşavirələrlə bağlı fikirlər səsləndirildi. Mən də hesab edirəm ki, bu kifayət yetərlidir bu istiqamətdə.
yaxşıdır, ümumiyyətlikdə hərəkət var, amma keçən müsahibələrdə göstərdi ki, biz bəzən öz imkanlarımız daxilində fəaliyyət göstərdik. Rayon təşkilatları sanki sadəcə bir üzvlərdən, bir neçə nəfərdən ibarətdir və bayaq Neymət bəy yaxşı dedik ki, səsləndirdik. Təzik məsələsi gələndə hamı deyir ki, iş yerlərimiz var. Maliyyə məsələsi gələndə deyirlər, maddi imkanımız yoxdur. İş yerləri varsa, təzikdən qorxursansa, deməli iş yerin varsa maliyyə məsələsi. Yəni, bilirsiniz, bunlar bir-birinə ziddiyyət təşkil edir fikirlər. Mən nəyə demək istəyirəm? Əgər biz hakimiyyətə gəlmək istəyiriksə, ciddi fəaliyyət göstərmək istəyiriksə, maliyyə məsələsində ciddi olmaq lazım. Bu təkcə həm də o maliyyə məsələsi deyil, həm də insanların təşkilata bağlılığıdır, məsuliyyətidir, bir hərəkət hiss eləməsidir, bir məsuliyyət hiss eləməsidir, buna biraz diqqətli yanaşmaq lazımdır. Qərargahlar məsələsi. Elə edin ki, hər bir rayonun, hər bir küçəsi, döngəsi qərargah olsun. Küçələrdə, döngələrdə fikirlərinizi deyin, çəkinmədən deyin, hakimiyyəti fiş eləyin. Bunlar kriminaldırlar, cinayətkardırlar hamısı. Və sizin əllərinizdə kifayət qədər faktlar var. Elə bir ton yaradın ki orada, hakimiyyət özü artıq sizi küçələrdən yığmağa məcbur olsun. Qərargah versin ki, gedin orada. Bu şəraiti yaratmaq lazımdır. Hər ağacın dibi qərargahdır, hər sayfana qərargahdır. Hər döngə qərargahdır, hər məclis qərargahdır. Onda hakimiyyət özü məcbur olacaq ki, sizi küçələrdən yığsın. Hansı isə qərargahla məhdudlaşdırsın, özləri məcbur olacaqlar. Çünki onların simaları atılacaq, ifşa olunacaq, insanların əhatəsində ifşa olunacaq. Bunları eləmək lazımdır. Yəni, təbii ki, o sənədləşdirmə işi başqadır, digər məsələlər başqadır. Hakimiyyətin o arqumentlərin əlindən almaq lazımdır, o keçmiş hakimiyyətlə bağlı. Bu hakimiyyəti hər addımda ifşa eləmək lazımdır. Qarabağ məsələsində ifşa eləmək lazımdır. Şəhidlərin qanı ilə oynayırlar bu insanlar. Fikir verirsinizmi ki, nə vaxt Azərbaycanda hansısa ciddi proses baş verirsə, ateşkəs pozulur. Gəh o tərəfdən pozulur, gəh bu tərəfdən. Bu arqumenti hakimiyyətin əlindən almaq lazımdır, ifşa eləmək lazımdır. Millətə çatdırmaq lazımdır ki, bu oyunlar oynandı. Niyə görə ateşkəs dərhal pozulur? Bu, təbii ki, biraz ağır məsələdir. Demək çətinlik yaradır insanlar üçün. Amma demək lazımdır, əgər biz mübarizəyə girişmiş isə, biz kriminal bir qrupla, bir klanla mübarizə aparırsa heç nədən çəkinmək lazım deyil. Tutacaqlar, çıxacaq. Avropa Məhkəməsinə qədər gedib kompensasiya, pul istəyirsiniz, pul orada. Euro-yla verirlər. Girin içəri, mübarizənizi aparın, sonra haqqınızı tələb edin, hakimiyyətdən pulunuzu da qorxmaq lazım deyil. Azərbaycanda o qədər böyük faciəli hadisə baş verir. Kişi arvadını götürüb vitse-prezident təyin edir. Qanunların əleyhinə, qanunların ziddinə gedir. Və bu, biabırçı faktı gizlətmək üçün gəh pensiya yaşı məsələsini atırlar ortaya, gəh biri çıxır deyir, mən türk döyüləm, biz türk döyülük, gəh ateşkəsi bozurlar orada. Və bu oyunlarla, çirkin oyunlarla oynayırlar, hamı da susur. Bundan güclü əlimizdə silah ola bilərmi biz? Hakimiyyəti ifşa eləmək. Hakimiyyətə nifrət yaratmaq, hakimiyyətin gedişini tezləşdirmək üçün bundan güclü silahı bizə verə bilərlərmi kimsə? Özləri verir də istifadə edək. Təbliğatın gücü bundadır və bundan istifadə eləmək lazımdır. Mən ona görə deyirəm ki, yerlərdə o əsas bizdə bir siyahı var, hamı deyir ki, siyahda 3000-5000 nəfər adam var, amma ortaya heç kəs çıxmır. O 3000-5000-i aktivləşdirmək lazımdır. Neytral insanlar, kənar insanlar, mövqe qoymayan insanlar ortada olmalıdır. Və bunları da ancaq kim eləyə bilər ki? Aktiv insanlar, mübarizədə olan insanlar, siyasətdə olan insanlar. Biz özümüz imkanlarımızdan 100 dəfələrlə aşağı mübarizə aparırıq. Hakimiyyətə gəlmək istəmirsiniz, döyüşün. Hakimiyyət istəmirsiniz, mən istəyirəm. Kim deyir ki, biz hakimiyyətə gəlmək istəmirik? Mustafa bəy deyir ki, xalqla birlikdə. Xalq qabaqda gedən qüvvə istəyir, öndə gedən qüvvə istəyir. Müsavat partiyası da öndə olmalıdır. Biz hakimiyyət istəyirik, biz hakimiyyətə gələcəyik, biz bu klanı hakimiyyətdən kənarlaşdıracaq. Biz onların xalq qarşısında bu hakimiyyətə gələcəyik. Biz dökülən şəhid qanların hamısını alacaq. Və onlar fikirləşməsinlər ki, bunlar
onlar yerdə qalacaqdır. İnsanları həbsinlə qorxuzmaq olmaz. Mehmanı tutundurmaq o deməkdir ki, onlar ifşa olunmaqdan qorxdular. Körpə bir cavan Azərbaycan mafiyasının simasını açdı. Brilliantları göstərdi. Brilliant çırçıraqları göstərdi. Qızıl evləri göstərdi. Mehmanı ona görə tutmadılar ki, mehman polisə böhtan atdı. Mehmanı ona görə tutdular ki, mehman sabah polislərin də evini göstərəcək. O bir nazirlərin də evini göstərəcək. Azərbaycan xalqının sərvətini talan eləyən bu kriminalların bütün sərvətlərini şey eləyəcəkdir. Və xalqa göstərəcəkdir bunu. Ona görə mehmanı tutublar. Ona görə mehmanı tutdular ki, 2017-ci il ağır ildir. İqtisadiyyat dağılıb, büdcə yoxdur. 3 dəfə büdcə azalıb. İş yerləri yoxdur. Vətəndaşlarla üz-üzə qalırlar, ona görə həbsindən qorxuzmaq istəyirlər. İnsanları həbsindən qorxuzmaq olmaz. Təbii ki, bizim çıxışlarımıza dinləyirlər, qulaq asırlar və qulaq asınlar. İlham Əliyev, Mehriban Əliyeva, Ramiz Mehdiyev, Ramin Usubov, Zakir Qaralov insanları əzib Azərbaycan xalqını düz üstə çökdürməyə çalışmayın. Sabah siz bu hadisələrə görə, bu əməllərinizə görə məsuliyyət daşıyırsınız. Mən sizin hamınızdan müvəffəqiyyət arzuluyuram. Qorxmaq lazım deyil. Biz qalib gələcəyik və bu qələbə çox yaxşıdır. Çox emosional, gözəl maraqlısınız üçün təşəkkür edirik. Və çıxışlarımızı yekunlaşdırırıq. Təkliflər çox qısa və lakonik olmaq şərti ilə sözü divan üzvü başqanın əlməyə verirəm. Çox qısa lakonik. Bəlkə də mən bu təklifə gecikmişəm, amma gecikmiş hesab eləmirəm. Ona görə ki, Azərbaycan hakimiyyəti ailəsinin vitse prezident seçilməsini gizlətmək, camiatın üstünü gizlətmək deyil. Yəni, camiatın yadından çıxartmaq üçün bir çox bahanələr atırlar. Və deyirlər ki, biz türk deyirik, pensiya yaşını artırmaq, bununla camiatın başına qatırlar. Amma Mehriban xanımın Rusiya televiziyasına verdiyi bir müsahibəsi var. Deniz deyə, Deniz, düz deyirsən. Deniz, müxalifətimiz hakimiyyəti sevmir. Heç olmaya devləti sevsin. Biz mədəniyyət fondu olaraq 500 min məktəb tikdirmiş. 5000 məktəb tikdirmişik. Bu işləri görmüşük, sadalayır. Sadəcə olaraq mən sizin vaxtınızı almamaq üçün belə bir təklif eləyirəm ki, gəlin biz ona bir cavab məktubu hazırlayaq. Hörmətli Mehriban xanım, siz Azərbaycan xalqının hökuməti sevmədiyini düz deyirsiniz. Amma devləti sevmədiyini nədə görürsünüz? Bir. İkinci, sizin mədəniyyət fondunuz 2004-cü ildən yaranır. Heydər Əliyev mədəniyyət fondunun gəliri hardandı? Və bu gəlirlər, gəlirlərin birinci mənbəyini göstərsin. İkinci, xaricdə xərclənən pulların məbləğini desin. Və hara, hansı istiqamətdə xərcləyir. Və rayonlarda tikilən məktəbin Heydər Əliyev fonduna heç bir aidiyyəti yoxdur. O məktəbləri, icra hakimləri tikir və sonra Heydər Əliyev adına qoyulur. Mən bunu sizə Geranboy yolunu gedən yoldaşlar bilirlər. Orada bir məhcid tikilib, 5-6 ildə tikilməmiş qalıb. Çox gözəl də bir proyektlə olan məhciddir. Deməli, o məhcidi Rusiya vətəndaşı olan Azərbaycanlı bir adam özü üçün tikdirmək istəyir, kəndi üçün. Gəliblər ki, çox yaxşı edirsən, dik, qısa danışıram. Amma bu, belə hesab olunacaq ki, bu Heydər Əliyev fondunun adına tikilir. Deyir, mən Rus vətəndaşıyam, mən bunu yarımçıq qoyuram. Bax, çox xahiş edirəm, əgər mümkünsə, hamımız təklif verir, o suallar açıq məktub şəkilində qəzet elə başda infoda geçsin, imkanımız olan qəzetlərdə geçsin və xalqa çatdırılsın bu suallara Mehriban xanım, biz birincisi olaraq cavab verməlidir. Müxalifətə, atdığı möhtana görə, müxalifət hakimiyyət istəmir, bəli, bu hakimiyyət istəmir. Amma müxalifət xalqını istəyir, vətənini istəyir və devlətini istəyir. Dövlət özünü istəyir. Amma bu təklif olmalı, çıxış oldu. Yox, təklifi dedim də, o gəlir ki, belə bir məktub hazırlayın. Yəni, sonuncu təklif, o sizin... Mən sizin yekunumdə Osman Bəyakı əhval-i İmran Rəhmətullah yaratdı. Və təbii ki,
İnqilab üsbasını geçir və Müsavat Partiyası hər an mani olmalı ki, bu İnqilabın başında geçir. Və mənim də Müşəvvə xanım, mənim təşkilatı sədrlərinin hesabatı ilə bağlı bir təklif edəm. Mənim təşkilatı öz hesabatında görüləşik işlərindən kənara vururlar, sanki həsələ təsir verirlər. Və də mən təklif edəm ki, mənim təşkilatın hesabatları məclisin yığıncağında yox, məclis divanda baxılsın, dinlənsin. Belə deyək də, məclis üç aydan bir keçirilir, bir ilə dörd dəfə, təxminən dörd dəfə düşür və 70 yaşlılar yaxın rayon təşkilatı var. Onda hər məclisdə bir 10 rayon təşkilatın sədrinə hesabat verməlidir ki, ilin bir hökmdar bir hesabat başa çatdırsın. Və təsəvvür edin, biz Təşkilatın sədrləri 2016-cı ilində gördüyü işlərlə bağlı hesabat verirlər və gedir 2017-ci dekabrə çıxır bir hesabat. Və ona görə də təklif edirəm ki, bu divanda müzakirə olunsun, dinləlisin. Və belə bir ənənəm var, mən xatırlayıram. Altı nəfər rayon təşkilatı sədrləri orada, rayon təşkilatı sədrlərinin hesabatı divanda dinlənir. Burada dinlənirdi, qiymətləndirilirdi və orada divan özünün rayon təşkilatına sədrlərinə, sədrlə vasitəsi rayon təşkilatlara çox şeylər tartırlardı. Bu bir təklif, ikinci təklif də düzdür. Osman bəy haqlıdır, bəyən mənə də haqlıdır ki, müsavatçı üçün, inqilabçı üçün hər ağacın dibi, hər istanokun, toqqar istanokun arqası və bunu vaxtı ilə mütazı tədbirlərinin ki, bu vaxtından keçib. Amma bugün, belə deyilə, 21-ci əsrdir və bizim bir qərargahla təmin olunan bir qrupumuzdur və Azərbaycan hakimiyyətinin də bizə qərargah vermək borcudur. Amma mənim təşkilatlarında mənim rəhbəri o qərargah vermək sadıdır o şəkillərdə olurlar. Elman bəy deyir ki, bu hüquqi məsələdir, yəni mənim təşkilatları rəhbərinin razı edilməsidir. Bu hüquqi məsələ, əslində hüquqi məsələ, bu qanun hüquqi məsələdir. Amma rəhbərlər rəhbərləri hüquqi məsələ prosedur həyata keçirilir. Ona hüquqi müstəqdən daha çox mən hesab edirəm ki, bu siyasi müstəqdən tapa bir məsələdir. Və qabaqdır, biz cənab prezident İlham Əliyev belə deyə müraciət edirik. Bir partiya rəhbəri müraciət edirik. Ölkənin prezident hava altına. Üstəlsən anladı. Onun yolu tapar. Belə deyə. Onun yolu tapar. Siz təklifinizi verin. Yəni, müsavadın hüququ var, tələbinin hüququ var. Mən hesab edirəm ki, və siz təklif ediniz ki, partiyanın rəhbərliyi prezident olaraq bir rəhb təşkilatları qərarı ilə təmin olması ilə bağlı müraciət edilməsi qəvaliyyə cümləsi ilə görür. Sonra qaldı, başqanın bayaq bir məsələ qaldı ki, üç növrədə bizim qanunlarımızın partiyacılar olunması məsələsi var. Çox gözəl təklif, belə deyək də, İlham Əliyev özləri vitsini seçib və biz nevi seçik? Mən səhəmdən bundan başlamalı və o dövrdə Arif bəy deyir ki, hətta bir elinin həyatı olar ki, Qarşı Partisi üzrü dövr. Onda Arif bəy, o belə deyir, rüşvətlə Qarşı Partisi'ni girirlər. Amma indi elə bir məqamdır ki, belə deyir ki, hər gün müsavatçı kişidir, öz ailəsi müsavatçı demək. Müsavatçı ilə mənə həm də kritik situasiyada bir cəmiyyəti örmüyor. Mən hesab edirəm ki, bu alışdır. Təklif nəzər alınmalı. Çox sağ olun, təşəkkür edəm, amma çox təəssüflənirəm ki, biz qızıl akademik danışa bilmirik. Yəni, iki kəlmə ilə öz təkliflərimizi verə bilərik. Çıxış başqa şeydir, təklif vermək başqa şeydir. Məncə, yekunlaşdıraq, çünki ayrıca bir tədbir var. Cari məsələlərdə bir şey sizin diqqətinizə çəkmək istəyirəm. Deməli, məclisdə mütəmadi iştirak eləməyən insanların sayıdır. Və həm də eyni zamanda adlandıracaq mində onları və sonradan da məclisdə bunlar haqqında nə qərar çıxardacaqsa yəqin ki, qərarlarınızı bilmək istəyirəm. Nurəddin Rüstəmbəy, Mingəçevir rayonları. Üç şəkil istəyirəm. Müsavat Partiyasının təbliğatı ilə bağlı fikirlər Müsavat Partiyası rəhbərlərinin müsahibələrində öz əksini tapır. Müsavat Partiyası Azərbaycanın yeganə siyasi təşkilatı ki, istər ölkədə, istər dünyada Azərbaycana aid baş verən bütün məsələlərə hər həftə Müsavat Partiyasının divanında münasibət bildirir və Müsavat Partiyasının divanı haqqında məlumat mətbuatda çap olunur. Müsavat Partiyasının Müsavat Partiyası adında səhifəsi var. Burada təxminən 18 minə yaxın hələlik o səhifənin üzvü olan insanlar var və buradan yayılmalar çox geniş şəkildə yayılır. Bu məsələlərin bir çoxuna biz münasibət bildirmişik.
Azərbaycan dövləti və Azərbaycan hakimiyyətinə müxalifətin münasibəti barədə məsələlərlə bağlı mənim üçüncü kanalda bir müsahibəm var. Müxtəlif paylaşmalarda təxminən 100 min civarında bunun izləyicisi olub, buna baxanlar olub. Siz yenə baxa bilərsiniz, məsələlərə tam bir mənalı şəkildə münasibət bildirilib. Azərbaycan dövlətini biz vurmuşuq, Azərbaycan dövlətini biz bərpa etmişik. Azərbaycan dövləti bizim üçün müqəddəsdir və biz hakimiyyətdən də Azərbaycan dövlətinin mənafiləri naminə getdik. İndiki dövrdə də bütün bu məşəqqətlərə baxmayaraq mübarizəmizi, fəaliyyətimizi məhz Azərbaycan dövləti naminə apararıq. Yəni, Müsavət Partiyası konkret olaraq Azərbaycan dövləti naminə fəaliyyət göstərən bir təşkilatdır və Müsavət Partiyasının 10 minlərlə üzvü məhz Azərbaycan dövləti üçün çalışdığı üçün bir çox məşəqqətlərə, çətinliklərə, təqiblərə, təziqlərə, həbslərə dözür. Yəni, bu Azərbaycan cəmiyyətinə bəlli olan həqiqətdir. Rayon təşkilatlarının fəaliyyətini yaxşılaşdırmaq lazımdır. Bunun üçün konferanslar keçirilməlidir. Bilirsiniz ki, Partiya Məclisinin qərarı var. Bu qərara uyğun olaraq iyul ayının 1-inə kimi hansı rayon təşkilatlarının ümumi yığıncaq və ya konferans vaxtı çatıb, bu tədbirlər keçirilməlidir, bu tədbirləri keçirin. Partiya nizamnaməsinə uyğun olaraq özəklərin, şuraların fəaliyyətini bərpa etmək, bu işləri görmək, həyata keçirmək lazımdır. Biz hər birimiz öz yerimizdə, üzərimizdə düşən vəzifələri tam şəkildə həyata keçirsək, görəcəyik ki, təşkilatımızın təbliğatı da yaxşı gedir. Təşkilatımızın təşkilat işi də yaxşı gedir və təsir imkanlarımızı da bu cür fəaliyyət artırır. Yəni, biz işimizi düzgün qurmalıyıq, düzgün qurmağa çalışırıq. Müsavət Partiyasının rəhbərliyi bu istiqamətdə əlindən gələn edir, strukturları əlindən gələn edir. Müsavət Partiyasının əsas dayağı, Müsavət Partiyasının rayon təşkilatlarıdır, özəkləridir. Ona görə də mərkəzi strukturlarda, deyək ki, divanın, məclisin, komissiyaların, icra aparatının müəyyən müavinliklərə aid olan sahələrin fəaliyyəti olduğu kimi, rayon təşkilatlarının da, özəklərinin də fəaliyyətinin yaxşılaşdırılması istiqamətində ciddi işlər görülməlidir və bizdən nə asılıdırsa bu istiqamətdə öz işlərimizi görəcəyik, sizə hansı yardım lazımdırsa bu yardımları eləməyə çalışacaq, sizinlə rayon təşkilatları ilə özəklər də təmasları bütün çətinliklərə baxmayaraq artıracaq. Və mən sizə əminliklə deyirəm ki, ölkədə siyasi vəziyyət bundan daha pis olmayacaq. Yəni, siyasi vəziyyət başqa istiqamətə yönələcək. İstər-istəməz ölkədə olan protest elektoratının fəallaşması bu il üçün kifayət qədər gözləniləndir. Bunun üçün münbit siyasi şərait mövcuddur. Və biz bu şəraitdən yararlanaraq ölkədə siyasi vəziyyətin əsaslı sürətdə dəyişməsi üçün əlimizdən gələni etməliyik və bu yolda sizin hamınıza uğurlar arzulayırıq. 8 mart günü münasibəti ilə təbrik eləyərdim, amma bu deyəsən bizim belə səviyyədə 8 marta dək sonuncu tədbirimizdir. Sizin hamınızı 8 mart Qadınlar günü münasibəti ilə təbrik edirəm. Sevinç xanımın dediyi kimi fərdi təbriklər də yəqin ki, olacaq. Bu barədə nə düşünürük? Mən də Arif bəyin təbriklərinə qoşuluram və bütün xanımlarımızı 8 mart bayramı münasibətilə təbrik edirəm. Bütün bəylərimizi qarşıda gələn Novruz bayramı münasibəti ilə xanımlarımızı, bəylərimizi evimizdən ruzi bərəkət əskiyi olmasın, canınız sağ olsun, mübarizənin önündə olasın. Və indi keçirik əsas təbrikə. Bugün Nüşabə xanımın doğum günüdür. Müsabat, iller boyu gelmeyin.
Islam.